Bir dakika, hemen kabul edeyim. Dediğimiz kimi müəllimlər, hər 5 dərsdən bir biz təkrarlama edirik. Yaxşı? 5 dərsdən bir. Başladıq. Əl qaldırın zəhmət olmasa orada. Əl qaldırın. Əl qaldırın. Kim birinci əl qaldırsa onlarla başlayıram. Sonra o bir etap. Yaxşı müəllimlər. Başladıq. Birinci mövzumuzun təkrarını eləyirik. Sonra keçirik ikinci mövzuya. Sonra 3, sonra 4 bu cür gedirik. İlk başdan gəlir Qarabağ Azərbaycandır. Kimdir? Mənim eşitirəm. Aha. Müəllimə zəhmət olmasa deyin görək. Kurikulum nədir və necə bir sənətdir? Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsini özünə əks etdirən konseptual sənətdir. Ay sağ olun. Müəllimə, kurikulumun prinsipləri hansıdır? Özünə prinsipləri deməli şagird yönümlü olması, aha, sonra tələb yönümlü olması, aha, şəxsiyyət yönümlü, inteqrativ olması. Aha. Burada nə idi? Müəllimə, belə yerde saxlamamışdıqmı biz? Need şagirdli şəxsiyyətdir. N nəticə yönümlü. İ inteqrativ. Q qiymətləndirmə. Düzdür? Need, need, q, q. Şagirdli şəxsiyyətdir. Düzdür? Qiymətləndirmə, tələb yönümlülük, bunlar demişdi. Sonra şagird yönümlülük, şagirdin maraq tələbatları nəzərə alınırdı. Şəxsiyyət yönümlülük təki şagirdi bir şəxsiyyət kimi yetişdirdi. Bax, mən sizə sınaqlar salmışdım. Orada yadınıza gəlib bir sual var idi ki, müəllim dərsə, belə deyək də, təlim nəticələrini nəzərə almadan, ondan sonra məsələn icbalını hazırlamadan dərsə başlayır. Sizcə kurikulumun hansı prinsipi pozulur? Hansı prinsip pozulur? Nəticə yönümlülük. Ay sağ ol. Yaxşı. Müəllim dərsi öz istəyinə uyğun olaraq qurur. Şagird yönümlülük prinsipi. Ay yaxşı. Görürsünüzmü? Dərk eləyəndə situasiya tipli sualları artıq siz eləyəcəksiniz. Orada da imtahanda da sualları biraz uzun uzadı uzadınlar. Deyirlər ki, müəllim sinifə daxil olur. Sinifdə şagirdlərin əksəriyyəti belə deyək də istəyir ki, müəllim onlara bu günləri rəsm dərsində məsələn ağac şəkli çəkdirsin. Lakin müəllim təlim nəticəsini nəzərə alaraq ağac şəkli deyil, balıq şəkli çəkdirir şagirdlərə. Görürsünüzmü? Uzun uzadır. Cümlələr uzundur, elə? Amma ki, biz orada bir şey deyirik ki, şagirdlər mahiyyəti tutmaq lazımdır. Şagird orada deyir, ay müəllimə, gəl ağaç çəkək. Onsuz da rəsm dərsidir də. Müəllim deyir, yox, ey, balıq çəkək. Amma müəllim o dərsi elə qura bilərdi ki, məsəl üçün, əgər ki, orada bugün proqramda balıq şəkli çəkmək varsa, bəli, şagirdin istəyini də nəzərə ala bilər. Məsəl üçün, müəllim həm ağaç çəkdirə bilər, məsələn, bir çayın qırağında ağaç şəkli çəkdirə bilər. Məsəl üçün, orada ki, də çaydan balıq tuturlar, balıq şəkli çəkə bilər. Yəni, həm öz dərsinə uyğun da qura bilərdi. Məsələn, demirdi, ağaç çəkdirə bilər. Şagird üçün, bax, bir də realizasiyalara adətən belə bir şey düşə bilər. Məsələn, tutalım ki, təlim nəticəsi, məsələn, alt standartı biz bilirik də seçdik, məsələn, 1-3-5. Məsələn, orada yazılıb, məsəl üçün deyil, amma 1-3-5 deyil əslində o. Məsələn, trigonometriya dərsidir. Şagirdlər bu dərsi sevmirlər. Və mənə deyirlər ki, daxil olub et, trigonometriya adını seçək kimi. Dəbir və funksiyalar da 2 ilə gedir. Dəbir və funksiyalar. Ay, sağ, 2 ilə gedir. 32. Bəli. Məsələn, müəllimə, indi trigonometriya dərsi keçməliyəm. Məsələn, biologiya müəllimi olsun, kimya müəllimi olsun, bir dərs başını keçməyə. Şagirdlər deyir ki, yox, yox, müəllimə bu dərsi keçməyək. Bəyən müəllim keçməməlidir o dərsi. Elə deyil. Ona qalsa, şagird, yəni bax, o situasiyaları qarışdırmayın, ha. Ona qalsa, şagird deyəcək, gəl trigonometriyanda keçmə, gəl integralda keçmə. Şagirdlə deyəcək, dərs keçməyə, müəllim, söhbət eləyək. Ay, yaşayın, şagirdə qalsa, bəlkə bax, müəllimlər o situasiya sualını qarışdırırlar və deyirlər ki, yox, müəllim şagirdin marağını nəzərə almalı. Nətər yəni marağı? Mən bəs trigonometriyanı kim keçəcək? Əslində, bu sualın cavabı bilsiniz, necə olmalı idi? Əgər şagirdlər bu trigonometriyanı sevmirlərsə, müəllim motivasiyanı düzgün qurmalıdır dərsdə. Müəllim elə bir maraq yaratmalıdır ki, o şagird trigonometriyadan qorxmasın. Düzdür, kurikulumun prinsipi var. Şagirdin maraq tələbatı nəzərə alınmalıdır. Amma bu o demək deyil. Bax, mən bəzən təlimçilərin izahında görürəm ki, cürdəki müəllimə deyirlər ki, şagird yönümlü şagirdin nazı ilə oyna. Amma biz o cümləni qarışdırırıq. Nazı ilə oyna, o demək deyil ki, o deyirsə keçməmən keçməməli deyil. Axı, mənim proqramım var, dövlət bir proqram göndərir bizə, metodik vəsaiti, onlar özləri alt standartda səliqəli şəkildə verir. Mən onu keçməyim, bəs mən neyiniyim?
O da var axı. Demək bu Əksin, sualın dərsin son günləri tətilə çıxmağa üçün son gün ya tətil bayram olacaq uşaqlar. Ay müəllim dərs keçməyəndə nə olar söhbət eləyək. Aysa onu deyirlər. Amma biz Onda belə eləyirik də şagirdin müəllim. marağını nəzərə ala bilməri yaxın. Yox müəllim, bilirsiniz necədir? Biz motivasiyanı düzgün qurmalıyıq. Məsələn mən trigonometriya dərsində elə maraq yaradaram ki, deyərəm ki, məsələn əslində trigonometriya bizim həyatımızda var. Biz elə biliriz ki, elə məktəbdə çeşidik bizdir. Xeyr, adıca o qapı var, ha? Qapının açıb bağlanmasında, bax, o qapının ora yerləşdirilməsi var. Onun özündə belə trigonometriya var. Bilirsiniz niyə? Müəyyən bucaq altında o qapını ora qoyurlar, ölçülər götürürlər. Əgər o bucaqda problem yaransa, qapı örtülməyəcək. Qapı yerinə oturmayacaq. Bax, trigonometriya var burada, müəyyən dərəcələr var. Onun məsəl sinusunu hesablamaq olur. Adicə binaların tikilişi, məsələn belə binalar var. Əslində müəyyən bucaq altında dayanıb o. O bucağı o aşağı keçsə, o bina çökə bilər. Bunun hər yerdə həyatımızda trigonometriya var. Məsələn şagirdlərdə belə maraq oyadır. Yəni onunla onu qarışdırmayın. Aydın oldu müəllimlər? Sonra oldu. Yaxşı. Müəllimə Nuranə Qarayeva. Nuranə müəllimə. Buyurun müəllimə, eşidirəm. Müəllimə sual gəlir. Mənə deyin görüm kompetensiya nədir? Kompetensiya bilik, bacarıq, vərdiş və dəyərlər deməkdir. Bunu dildə nə demişdik? Kompetensiya. Universal adam. Universal. Universal, bəli. Hər tərəfli də. Hansı kompetensiya tərəfli? Demək, kompetensiya deməli ana dilini öyrənmək, riyazi savada yiyələnmək, kompetensiyası xarici dili öyrənmək, ondan sonra kompüterdən belə baş çıxmaq, yəni kompüteri yaxşı bilmək, sonra öyrənməyi öyrənmək, ondan sonra mədəni məlumatlılıq, təşəbbüskarlıq, sahibkarlıq, bir də sosial vətəndaş. Nəsə onlar yadımda qalmış. Müəllimə, gəl çox mən da yadımda qalmış. Bu şəkildə deyim, hamı yadımda qalsın. Müəllimə, kompetensiyanı necə yada saxlayaq? Təsəvvür edin ki, bir balaca uşaqdır. Balaca bir uşaqdır. Birinci ana dilində danışmağı öyrənməlidir, bəli. Sonra uşaq biraz böyüyür, qoyuruq xarici dil öyrənsin, ingilis dilini öyrənir. Sonra yaxşı deyirik ki, gəl sənə telefon alaq, kompüteri bacarırsan, riyazi savadlığı olur. Sonra gedir kompüteri bacarandan sonra öyrənməyi öyrənir. Baxır ki, görün, bax bu telefondan mən necə istifadə edə bilərəm, nə edə bilərəm. Öyrəndi telefonun bütün funksiyalarını. Ondan sonra gedir, məsələn, uşaqlar var da, indi TikTok açırlar, nəsə bir, belə deyək də, internetdə nəsə bir şey eləyirlər, pul qazanırlar. Deməli, nə oldu? Sahibkarlıq. Razısınız məndən? Sahibkarlıq, sonra gəlir artıq, deməli, mədəni məlumatlıq özünü ifadə etmək. Axırda başlayır, canlı yayım başlayır, açır, sosiallaşma. Canlı yayım açır, sosiallaşır, özünü təqdim edir, mədəni məlumatlıq olur. Belə yadda məşhurlaşır. Aynen, məşhurlaşdı getdi. Deməli, kompetensiyalı, əslində, bax, müəllimlər, buraları müəllimlər müsahibəyə gedib özünü təqdim etməliyirlər, ha? Onun özü mədəni məlumatlıq özünü ifadə etmək bir kompetensiyadır, bir bacarıqdır. Adam başı özünü təqdim eləyə bilmir. Düzdür. Aydındır. Deməli uşaqlar. Əslində testdə tapa bilirəm. Aysa, testlərdə tapa bilirəm. Belə sualda biraz tez cavab verirəm. Uşaq yavaş-yavaş böyüdün. Ana dilini bilsin, xarici dilini bilsin, riyaziyyatı bilsin, telefon alaq verək getsin, başlasın, sosial məlumatlı olsun, sonra mədəni məlumatlı olsun, öyrənməyi öyrənsin. Öyrənmək bilirsiniz nədir? Öyrətmək yox ha, öyrənmək. Məsələn, mən bilirəm ki, tutalım ki, mən kurikulumu bu dəqiqə hansı kitabdan oxusam yaxşı olar. Məsələn, Time-ın kitabını oxuyuram, amma lazım olsa mən Malik Aranlı'nın kitabını da oxuyuram. Çünki bilirəm ki, orada çox qəşəng izahlar var idi. Yadınıza gəlir Malik Aranlı'nın kitabı. Yəni, dammayaq da, dünənə qədər o çox möhtəşəm kitab idi. Hə, məsələn, mən bilirəm ki, oradan da öyrənsəm daha yaxşı məlumat əldə edərəm. Və yaxud da ki, riyaziyyatı, mən bilirəm ki, hansı kitablardan nəyi öyrənsəm daha yaxşı olar. Deməli, öyrənməyin özü də bir kompetensiyadır. Adam bilir ki, nəyi hardan yaxşı. Adam, amma adam var ki, imtahana hazırlaşır, zərrə qədər sistemi yoxdur. Bilmir hardan başlasın, hardan bitirsin. Aydın oldu müəllimlər? Sonra. Düzdür, bəli, aydın oldu. Sonra gəlsin Zəhra Sarızadə. Zəhra müəllimə. Zəhra müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir olsun. Eşidirəm. Zəhra müəllimə, 4K bacarıqları nə idi? 4K bacarıqları kreativ, kritik, kommunikativ, kooperativ. Ay, sağ olun. Yaxşı, kritik dediniz. Kritik nədir? Kritik, yəni tənqidi düşüncə. Tənqidi düşüncənin adını biz nə qoymuşduq? Loru dildə kiməsə oxşatmışdıq onu. Kimə oxşatmışdıq? Vəkilə.
Bəkilə. Bəkilə. Yadıza gəlir. Tənqidi düşüncəyə malik olan insan, biz feilləri əzbərləməyəcəyik. Sadəcə təsəvvürlə. Tənqidi düşüncə deyəndə bizim ağlımıza vəkil gələcək. Vəkil neyinir? Öz müştərisini müdafiə edir, məlumat toplayır, bir qarşı tərəfi tənqid edir, materialı çatışmayanda vəkil kənara çəkilir, qarşı tərəfi dinləməyi bacarır, problem həll edir. Razısınız müəllimlər? Araşdırır, material toplayır. Bax, tənqidi təfəkkür odur. Aydındır? Elə bir növ nə deyim yerdə? Aysa, bəli. Belə başa düşsə. Aha, tənqidi təfəkkürü yadınızda saxlayırsınız vəkil kimi. Yaxşı müəllimlər. Sonra, yaxşı, bu getdi. Kritik dedik. Müəllimə kreativ adından da məlumdur. Kreativ. Yəni yaradıcı. Yaradıcı. Aysa, yaradıcı. Məsəl üçün müəllimə, mən tutalım ki, bir şey deyim də, nəyisə yaradıram. Bax, adidə bir dənə tullantı nəsə olanda onun qələm qabı düzəldirəm. Buna kiçik qab bacarığı da deyirlər. Bax, kiçik qab bacarığı bilirsiniz nədir? Kiçik qab bacarığı bilirsiniz nədir? Məsələn, siz bizdə pərdələrimizi belə səliqəli asa bilərsiniz. Nə bilim, üstündən qəşəng zərli nəsə bir şey ata bilərsiniz. Xalçanı başqa cür çərə bilərsiniz. Kiçik qab, böyük qab bacarığı. Böyük qab deyir, sənin kəşfinlə. Sənin kəşfindən daha dünya çapında, yəni daha böyük əhatəsi olan insanlar xeyir tapılır. Lor dildə deyək. Kiçik qab bacarığı odur ki, kiçik bacarıq. Məsələn, sizin evinizdə pərdənizi belə düzəl. O, elə düzəl. Onun mənə nə xeyri? Elə müəllimlər? Mənə nə xeyri? Siz özünüzün nəsə icadınız. Amma ki, adam var, kompüter icad edir. Nə bilim, nəsə elə cihazlar icad edir ki, dünyada olmayan lazım olur. Məsələn, deyək, Lütfizadə icadı elə bütün dünyaya. O da olur böyük qabacarığı, düzdür? Aha. Sonra... İndi qrupu PDF atılmışdı, dim kitablarının cavabları. Aha. O da bir bacarıq, hamı kömək eləyən bir bacarıqdır da. O kiçik qabacarığıdır. Nəsə, orada sizin yaradılıq yoxdur, deməli, nə eləyib ki, PDF eləyibdir, sonra şey eləyibdir, ha? Nəsə deyilir. Mənim kitablarda verilir nədir, peyvəndlərin kəşfi ən çox, məsəl üçün xəstə. Balası. Hə, deməli. Elə mənim təbiylik də bundadır. Heç nə olur. Hə, yaxşı, sonra deməli nə oldu? Deməli, bunu dedik, kompetensiyalardır. Bir də var idi müəllimlər, savadlıq bacarığı. Savadlıq bacarığı hansı idi? Savadlıq, informasiya savadlığı, media savadlığı, kompüterlər, texnologiya savadlığı. Bax, var savadlıq, informasiya savadlığı, texnoloji savadlıq, sonra nə savadlığı var idi? Media savadlığı. Media savadlığı. Yaxşı, gəlin bunlar təhlil eləyək də. İnformasiya savadlığı nədir? Mənə desin, Cəmalə Cəbrayılova, zəhmət olmasan. Axşamınız xeyir müəllim. Faktları, informasiya savadlığı, faktları, rəqəmləri, statistikanı, ümumiyyətlə də hər şey, verilən hər şeyi, informasiyaları axtarıb, araşdırıb. Məsələn, adam var ki, belə deyək də, hər elanı təqdimdir. Bir yerdən oxuyuram. Bir yerdən oxuyuram, yox, məndə o yoxdur. Araşdırıram həmin məlumatı. Məsələn, adi özünü düz bildiyimi, hansısa bir müəllimin ağzından səhv kimi qəbul edəndə görürəm ki, bunu axtarıram. Ən azı MHM kitabına baxıram, sonra baxıram, əvvəlcələ baxıram. Araşdırıram. Eynində YouTube-a da baxıram da, yəni müəllimlərin izahına da baxıram. Bu olur informasiya savadlığı. Aysan, qara var müəllimə media savadlığı. Media savadlığı, məsələn, mən bilirəm ki, hansı qəzet jurnalı oxusam, daha ətraflı məlumat əldə edirəm. Media savadlığı budur. Texnoloji savadlıq da odur ki, məsələn, mən bu kompüterdən, bu planşetdən istifadə edə bilməsəm, sizə nə qədər dərs keçə bilərəm? Düzdür müəllimlər, mən sizə dərs keçə bilərəm axı. Bu da odur texnoloji. Və yaxud da ki, adicə bir, məsəl üçün, qabiyan maşını olsun. Onun funksiyalarını bilməsəz, siz o qabiyan maşını bir iki günə xərəb edəyəm. Məsəl texnologiyalardan belə gedib başı çıxmaq. Yaxşı. Bəs yaxşı. Müəllimə, Aytən Mustafayevə desin. Aytən müəllimə, bəs həyati bacarıqlar hansılar idi? Çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, bir də sosiallıq. Çıltıpız kimi. Ay, sağ ol. Çevik. Yəni, çevik bilirsiniz nədir? Rus dilində deyirlər, divizyonyalı adam. Cəhd qərar verə bilir, düzgün qərar verə bilir, düzgün strategiya seçə bilir. Məsələn, deyir ki, tamam ki, bir ideya deyirsən, tez qərar verə bilir ki, yaxşı, bu yaxşı yoldur, yoxsa yoxdur. Düzgün qərar verə bilən.
L liderdir. Lider nədir? Başçı da adından da məlum olan kimi motivasiya verir, öndə durur. Düzgün qərar verir. Bəli, bəli. Komandasını düzgün aparır. Ay, T, L, T. Təşəbbüskarın adını nə qoymuşduq? Layihələr hazırlayır, məsələn. Təşəbbüskarın adını qoymuşduq, sinifin fəal şagirdi və yaxud da ki, katibə demişdik. Yəni, bə təsəvvür edin ki, sinifin fəal şagirdi necə deyir, ay məlumə, gəlin belə bir sinif kürşəsi düzəldər. Sinifin sinifin fəal şagirdi də deyə bilərik ona. Sonra, çıl, tıl, pıl, produktiv. Produktivlikdə, məsələn, indiki dövrdə təxçi kompüter əsridir də, amma biz ondan yaxşı səmərəli istifadə etməliyik, internetdən məsələn. Yəni, elə ola bilər ki, nədir məlumə? Vaxtın düzgün idarə olunmasıdır. Olunması. Bağlısın, bir saat ərzində bu dəqiqə kurikulum dərsinə qoşulursunuz və nəsə öyrənirsiniz. Amma adam var ki, bu bir saat ərzində məsələn, hansısa bir seriala baxır, o vaxt itirir. Amma zamanı gələndə, siz imtihan verəndə siz çox bal toplayacaqsınız. Həmin müəlliməmiz az bal toplayacaq, çünki o vaxtını düzgün dəyərləndirmirdi. Adında, sonra gəlir sosial. Sosial da odur ki, cəmiyyətin bir üzvüsən. Artıq cəmiyyətin aktivi. Mənə insan evdə otura-otura sosiallaşa bilmək. Sosiallaşma nə zaman olur? Cəmiyyət içərisində olanda, sən ünsiyyət quranda, qarşılıqlı əlaqədə olanda, məlumat mübadiləsi aparanda insan daha çox sosiallaşa bilir. Bax, bu sosiallaşma da budur. Aydındır mı? Bəli. Həm əlimə? Yox, ala. Yaxşı, sağ gəlir deməli ki, mən Nülufər müəllimə. Nülufər müəllimə. Bəli, buyurun, sağ olun. Kim sual cavabda iştirak elədi? Salam. Əlini geri götürsün ki, mən çaşmayım da. Olar mı? Kimlər iştirak edibsə, əlini geri götürsün. Mən burada çaşıram. Mən hal-hazırda iştirak edirəm. Aha, bəli, Nofer müəllimə. Nofer müəllimə, zəhmət olmasa kurikulumun prinsiplərini sadalayın. Kurikulum şəxsiyyət yönümlü, şagird yönümlü, tələb yönümlü, nəticə yönümlü, inteqrasiya qiymətləndirmə. Yaxşı. Mən sizə situasiya deyəcəm, siz tapacaqsınız bu hansıdır. Şagird mətni öyrənir, lakin lövhəyə çıxan zaman mətni yəni öyrəndiyi kimi danışa bilmir, ifadə edə bilmir. Şəxsiyyət yönümlü. Ay, sağ olun. Yaxşı, müəllim deməli tarix dərsində İran haqqında danışır, lakin İranın nə mədəniyyəti, nə onun milli bəşəri dəyərləri haqqında heç nədən söhbət atılır. Şəxsiyyət yönümlü, dəyər. Ay, sağ olun. İdman müəllimi idman hərəkətləri öyrədir və Sabiri çağırır ki, həmin hərəkətləri təkrar eləsin. Sabir müəllimin öyrədir. Psixomotor. Ay, sağ olun, hərəkətdir. Etmir, edir. Edir. Edirsə, qorunur. Edir. Edirsə qorunub. Qorunub. Bəli. Etmirsə pozulur. Yaxşı. Deyirəm ki, müəllim dərsi öz maraqlarına uyğun olaraq qurur. Hansı prinsip pozulur? Öz maraqlarına uyğun yox, milli dəyərlər, bir də ki, Konstitusiya Azərbaycan Respublikasının təhsil proqramına uyğun. Burada bu şagird yönümlülük. Öz marağıdırsa, yəni şagirdin marağını nəzərə almır. Yaxşı, bəs yaxşı, müəllim dərsə həm icmalı hazırdır, həm jurnalı yerindədir, metodik vəsaiti yerindədir, tam hazırlıqlı şəkildə daxil olursa, kurikulumun hansı prinsipi gözlənilir? Nəticə yönümlü. Yaxşı, müəllim nə zamanı jurnalını unudur, lakin qeydləri vərəqdə aparır. Sizcə kurikulumun hansı prinsipi pozulur? Nəticə yönümlü. Ay, sağ olun. Çünki onu jurnala qeyd eləməliydi, dövlət sənədi oydu, ora qeyd eləməliydi. Artıq bu müəllimin məsuliyyətsizliyi olur. Yaxşı, əla, bu da qeyddir. Bəs yaxşı, situasiya quraq. Əgər müəllim, situasiya sualları bu cür qurula bilir. Müəllim jurnalı unudub. Dərsə daxil olub, jurnalı unudub. Bəs yaxşı, müəllim bu dərsi necə keçməlidir? Jurnal olmadan müəllim dərsi necə keçməlidir? Təhsil proqramının özünün müəllimlər üçün göndərdiyi siyahı var. O təhsil siyahı proqramından baxa bilər, icmaldan baxa bilər. Jurnal yoxdur, dövlət sənədi yoxdur. Və müəllim dərs vaxtı şagirdi müəllimlər otağına göndərə bilməz. Bilirsiniz də, müəllim şagirdi dərs vaxtı ora-bura tutmağı düzgün deyil. Deməli, müəllim deyə bilər, alternativ yol olaraq hansısa bir formativ dəftərində qeydlərini apara bilər. Lakin sonra dərsdən sonra vaxt tapıb həmin qeydləri jurnala köçürdə bilər. Yəni, müəllimin dərs zamanı ya telefonla zəng edib kimdənsə istəmək, ümumiyyətlə dərs vaxtı telefondan istifadə etmək düzgün deyil, zəruri hallarda istifadə edə bilər müəllim. Yəni, dərsdən sonra, ancaq dərsə, situasiya sualı belə qurula bilər. Sonra, gəldik nəyə? Deməli, müəllimə, kompetensiyalar bir dənə ardıcılıqla bizə sayın. Kompetensiyalar.
kompetensiyalar, ana dilində danışmaq, ünsiyyət qurmaq, xarici dildə danışmaq, riyazi savadlıq, elmi savadlıq, texnoloji savadlıq, kompüterdən istifadə etmə, öyrənməyi öyrənmək, sosial və vətəndaşlıq, təsəbbüskarlıq, sahibkarlıq, mədəni məlumatlılıq. Ay, sağ olun. Yaxşı, əla, təşəkkür edirik müəllimə. Sonra Ülviyə Mürsəlova, kimləri danışdırdım zəhmət olmasa səsləri bağlasın. Müəllimə gəlirdi, təhsilin pillə və səviyyələri elə. Müəllimə, təhsil prosesinin iştirakçıları kimlərdir? Təhsil prosesinin iştirakçıları, təhsil alanlar, təhsil verənlər, bir də valideynlər. Müəllimə, tutorlar. Yox, valideyn demək. Yox, təhsil alanlar, hə, pedagoglar, məktəb işçiləri, yəni məktəb işçiləri deyəndə burada niyə valideynə xeyir dedin? Və qayyumluğa götürmək sayılır axı məlum. Hə, sayılır. Sonra tutorlar, psixoloqlar, sonra məktəb işçiləri də psixoloqlar, loqopedlər, sonra tibbi işçiləri, məktəbin tibbi heyəti. Amma polis yox. Bəzən müəllimlər çaşırlar ki, bəzən müəllimlər bilirsiniz nədə çaşır? Çaşırlar ki, bəs uşaq polisi də var axı məktəbə gəlir. Görmüş olarsınız da məktəbə polis. Yox, o məktəbdən kənar. Onlar təhsil verir. Belə deyək, təhsildə işləyir ki, deyil. Aysa, deyil. Müəllimlər bəzən onu qarışdırırlar. Yaxşı müəllimə, zəhmət olmasa deyin görüm, Azərbaycanda hansı təhsil formaları var? Azərbaycandakı təhsil formaları formal, informal, bir də qeyri-formal. Müəllimə, formal nədir? Formal dövlət sənədi ilə başa çatan təhsil forması. Bəs o hansıdır ki, dövlət sənədinin verilməsi ilə başa çatmır? Qeyri formal. O hansıdır ki, özümüz öyrədirik, YouTube-dan öyrənə bilərik. İnformal. Bəzən müəllimləri çaşdıran nə olur? Deyir ki, dövlət sənədinin verilməsi ilə başa çatmırsa, götürür informal. Deyir, ay müəllimə, informalda da sənət verilmir. İnformalda sənət söhbəti yoxdur. Qəbul edəmişik ki, sənət söhbəti yoxdur. Ay, sağ olun. Bəli, informalda sənət söhbəti yoxdur. Bunları biz demişdik. Müəllimə, yaxşı, yalan doğru cədvəlini biz necə işləməyi öyrənmişdik? Doğrudan düzün götürürük, doğru hissədən, yalan hissədən səhv olan. Yaxşı, bəs desəydi ki, uyğunsuzluq, yalan doğru cədvəlindəki uyğunsuzluğu tap desə? Orada əksinə. Yəni, uyğun olan artıq uyğunsuzluq sayılır. Yəni, doğrudan minusu, yalandan plusu götürür. Yəni, uyğunsuzluq sözü başlar. Onu keçən dəfə testlərdə də işləmişdik. Yaxşı, əla. Təşəkkür edirəm müəllimə. Kimlər sual-cavabda iştirak ediblərsə, zəhmət olmasa əllərin geri götürsünlər. Ülviyə Mürsəlova. Bəli, mən cavab verdim indi, götürürəm əlimə. Aha, zəhmət olmasa götürüm müəllimə. Mətanət Əhmədova. Mətanət müəllimə. Bəli, işləyirəm. Deməli, müəllimə, zəhmət olmasa deyin görüm, təhsil alma formaları hansılardır? Əyani təhsil almaq olar, qiyabi, distant, ekstrenant, fərdi, bunlar yadındadır. Təşiyanlar var. Hibrid, yadınıza gəlir, yarısı gedirdi. Məsələn, o həm onlayn qoşulurduq, həm yəni. Yaxşı, mən də deyəcəm, siz nə deyəcəksiniz? Ümumi təhsildə təhsil alma forması əyanidir, yoxsa qiyabidir? Ümumi əyanidir, mənim. Əyanidir. Məlumə, bəs yaxşı, başqa təhsil alma formaları sonradan yaradıla bilərmi? Vacib olsa, dərur. Hallarda lazım olsa olar. Bəli, olar. Məsələn, karantin vaxtı gördünüz, biz bəyəm onları bildirirdik, yaratdılar da, çünki məcburiyyətlər yarandı. Yaxşı, hibrid təhsildir. Bəli, hibrid təhsildir, məsələn, yaratdı. Zərurət yarananda olur. O hansı təhsil alma formasıdır ki, 21 gün ərzində şagird xəstəxanada olarsa, onun 21 gün ərzində həmin xəstəxanaya müəllim göndərirlər və ondan məşğul olurlar. Stasiyonlar təhsildir. O hansı təhsil növüdür ki, təhsil alma növüdür ki, belə deyək də. Deməli, vaxtından əvvəl həmin tədris belə də ilini başa vura bilərlər və yaxud da ki, müxtəlif səbəblərdən gəlməyən şagirdlər sonradan imtihan verib keçə bilirlər. Sərbəst. Məsəl üçün, mənim bir şagirdim var idi, xəstəliyi ilə bağlı gedənməmişdi. Sonra 9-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 
məktəbdən çeşdi 6-ya. Çünki o 6-nın proqramını bilirdi. Eksternat idi. İmtihanları verdi çeşdi. Bax, o eksternatdır. Bəs yaxşı. O hansı təhsil almaqdır ki? Bir sual verim.
təhsil alma bizə də gəlmə. O hansı təhsil alma formasıdır ki, şagirdin evinə müəllim gedir. Ümumiyyətlə şagirdin evində olur təhsil. Müəllim evdə təhsil də, yəni fərdi təhsil. Əslində onlar bir-birinə oxşuyurlar. Hə, evdə təhsil, fərdi təhsil. Çünki həmin şagirdin başqa şagirdlərlə təhsil alması mümkün olmur da, yəni müəyyən səbəblər. Yəni bizim hal-hazırda məktəbdə evdə təhsil şagirdimiz də var, stasionar təhsil alan şagirdimiz də var. O stasionar müəllimə həqiqətən müəllim göndərirsiniz xəstəxanaya, yoxsa yox, sənədlər nə qalır? Bəli, bəli, maraqlanmışıq, yəni həqiqətən keçilir. Həqiqətən keçilir eləmi? Hə, onda lap yaxşı. Hə, yəni mənə o biraz maraqlı gəlirdi ki, görəsən həqiqətən gedib xəstəxanada o dərsi keçirlərmi? Mənə maraqlı. Valideyn özü tələb edir həm də ona görə deyir. Valideyn hüquqlarını biləndə tələb edir. Adətən elə yerlər var ki, məsələn, valideyn bilmir o hüquqlarını, heç orada da baş qoşmurlar. Gərək valideynləri də maarifləndirəsiz. Yaxşı, bu belə. Əla, təşəkkür edirəm müəllimə. Sonra müəllimə kim gəlsin? Azadə Həsənova. Azadə müəllimə, təhsilin pillələrini deyin görün. Pillələri necə öyrənmişdik? 5 barmağımızla yadınıza gəlir? Bəli, məktəbə qədər təhsil, ümumi təhsil. Məktəbə qədər. Elə, sonra böyüdük. Bəli, sonra gəlir ümumi təhsil, peşə təhsil, orta ixtisas, ali təhsil. Aysan, balaca vaxtı bağçaya getib böyük bina bizim olur təhsilimizin pillələri. Düzdür müəllimlər? Məktəbə qədər. Sonra böyüyürəm, məktəbə gedirəm. Sonra məktəbə gedəndən sonra gedirəm, peşə öyrənim. Peşə məsəlin dərzilik ola bilər, aşbazlıq ola bilər. Sonra orta ixtisas təhsilinə getirəm. Təsəvvür edin ki, o polislərdə olur, zvaniyalar yavaş-yavaş qalxır. Və yaxud da ki, ali təhsildə bakalavr oxuya bilməsəm, magistr oxuya bilmərəm, magistr oxuya bilməsəm, doktoranturan qoymazlar oxumağa. Və bu da onun kimidir. Təsəvvür edin ki, bağçaya getməsəm, təsəvvür edin ha. Bağçaya getməsəm, məktəbə qoymazlar. Məktəbə getməsəm, peşə təhsilinə qoymazlar. Peşəyə getməsəm, orta ixtisas, yəni biz o vaxtı kollec, texnikum deyirdik də ona, ora qoymazlar. Orada getməsək, ali təhsilə qoymazlar. Belə yadınızda saxlayın ki, 5-i də məcburdur. Sanki 5-i də məcburdur. Amma bizə bilirsiniz də məcbur deyil. Yəni, hər kəsin təhsil almaq hüququ var. İndi mən istəyirəm təhsil alaram, istəyirəm almaram. Bilirik də bunları. Yəni, Azərbaycanda hər kəsin təhsil almaq hüququ var. Bir də Azadə müəllimə, deyin görək, hansı deməli təhsil səviyyəsi üzrə təhsil Azərbaycanda icbaridir? Var, deməli, birinci gəlir məktəbə hazırlıq mərhələsidir. Sonra icbari hansıdır? Hansı mərhələ? İcbari ümumi orta. Ümumi orta. Ay, saz. Yəni 9-cu sinifə qədər icbari. 9-a qədər də 9-a qədər icbaridir, bəli. Ay, sağ olun, bəli. Hətta bəlkə də gələcəkdə elə bir qanun çıxardacaqlar ki, məktəbə hazırlıq da məcburi olacaq. İndi düzü məcburi deyil, amma onu da məcburi edəcəklər. Çünki şagirdlər, məsəl üçün, o yazan şagirdlərlə digərləri çox fərqlənir. Yaxşı, bu getdi. Azadə müəllimə, zəhmət olmasa deyin görə, bağçanın qapısını açın. Məktəbə qədər deyilik də ona. Açın daxil onun içəri. Səviyyələr görürsünüz orada? Xeyr. Görmürsünüz. Yaxşı, getdik məktəbə, böyüdük məktəbə getdik. Qapını açın, daxil olun. Səviyyələr görürsünüz? Bəli. Hansılardır, yavaş-yavaş deyin? Burada səviyyələr... Məktəbə hazırlıq, balaca-balaca uşaqlar yazmaq öyrənir. Məktəbə... Bəli, məktəbə hazırlıqdır. Sonra gəlir ibtidai təhsil. Aha. Sonra gəlir ümumi orta təhsil, tam orta təhsil. Ay, sağ ol. Deməli, bax, məktəbin qapısını açıram, daxil oluram. Birinci mərtəbədə balaca-balaca uşaqlar yazı-yazmaq öyrənir. Məktəbə hazırlıq var. Bir dənə sual cavablar ha bunlardan. Sonra qalxıram biraz yuxarı. Elə bir uşaq böyüyür, qalxır ibtidai sinifə. 1-dən 4-ə qədər. İbtidaiyini bitirəndən sonra 5-9 ümumi orta sayılır. İxtisas sözü yoxdur ha. Yəni, biz əzbərçilik eləmirik. Məktəbi bitirəndə, ay müəllimlər, hansımız məktəbi bitirən kimi riyaziyyat müəllimi olmuşuq? Hansımız kimya müəllimi olmuşuq? Deyiblər ki, filan kəsin qızı 11-ci sinifi filan məktəb qutardı, riyaziyyat müəllimi oldu. Xeyr, biz gedirik, ali təhsil alırıq, sonra riyaziyyat müəllimi oluruq da. Ona görə də ixtisas sözü məktəbə aid deyil. O sizi bəzən əzbərçi öyrədirlər, orta sözü ortada gəlsə, nə bilim, orta söz əvvəldə gəlsə, o lazım deyil. Ümumi orta təhsildirsə, deməli, bu nədir? Artıq səviyyədir. Aydın oldu? O ümumi orta səviyyədir, sonra gəlir tam orta, yəni 9-11-ci sinif. Sonra, yaxşı. Azadə müəllimə, peşə təhsilinin qapısını açın, səviyyələri deyin bizə. Peşə təhsil gəlir, yüksək peşə. Yox, ilk peşə. İlk peşə, sonra
Ya nasıl diyorlar? İlk beşiydi. Tekniki beşe bir de yüksek. Ay sağ olun. Müəllim, ali təhsilin səviyyələrini sayın. Ali təhsilin səviyyələri rəddir da, bakalavrdır. Bakalavr. Hə də oldu. Magistratura, bəli, onlardır da. Magistratura gəlir, bakalavr, magistratura. Bir de doktorantura üçüncü. Mənim daha aspirantura yoxdur, yaxşı. O köhnə kitablarda aspirantura da yoxdur. Yaxşı, adına mənimə təşəkkür edirik. Gəlsin, deməli ki, Sevinç babaya var, Sevinç müəllimə. Bəli, müəllimə, işdirəm. Aha, Sevinç müəllimə, zəhmət olmasa, indi mən dediysə, siz mə deyəcəksiniz, pillədi səviyyədi, yaxşı, tetatet sual cavab. Getdik, məktəbə hazırlıq. Məktəbə hazırlıq səviyyə. İlk beşə, texniki beşə, yüksək beşə. Bir dəqiqə, pillədi. Səviyyədə. Yox, səviyyədə, səviyyədə, başlayın səviyyədə. Məktəbə qədər. Məktəbə qədər, məktəbə qədər təhsil boyunca pillədi. Ay, sağ olun, ümumi təhsil. Bir dəqiqə, o da pillədi. Orta ixtisas təhsili. İxtisas sözü var, ha. Orta ixtisas təhsil, bəli, o da pillədi. Ay, sağ olun. Yaxşı müəllimə, orta ixtisas təhsilin səviyyələri varmı? Qapını açın, daxil olun. Var səviyyə? Yox, yox, səviyyə yoxdur. Ay, sağ olun, niyə yoxdur? Belə yada saxlayın. Kiminsə övladı kollecdə oxuyanda, eşitmişsiniz desinlər ki, bu kollecin magistraturası, nə bilim, doktoran, eşitməmişim. Yox. Sadəcə kollecdə bitirdim, bitdi, getdi. Ay, sağ olun. Ala, yaxşı, müəllimə zəhmət olmasa təhsil alma formalarını sayın görək. Deməli, təhsil alma formaları var, deməli, formal, uniformal, bir də qeyri-formal. Mən təhsilin formaları demədim. Əyani, təhsil alma formaları, hə, bildim, əyani, qiyabi, distant, hə, əyani, qiyabi, hibrid, distant, sonra. Sonra. Təşdim bir an. Sonra, fərdi, evdə təhsil, fərdi, stasyonardır. Ay, sağ olun, yaxşı, əla, təşəkkür edirəm müəllimə. Müəllimə, əlinizi geri götürün zəhmət olmasa. Sonra, Amin Məmmədli. Amin Məmmədli, zəhmət olmasa, mən sizə deyəcəm, siz mənə deyəcəksiniz, hüquqdur yoxsa vəzifədir. Yaxşı, müəllimdən danışıram. Görün, müəllimə. Yeni ixtisas almaq, hüquqdur, vəzifədir. Hüquq. Aha, bəs yaxşı, ixtisasını artırmaq, yeniliklərlə tanış olmaq. Vəzifədir. Ay, sağ olun. Şagirdləri zorakılıqdan, fiziki olsun, istər psixoloji zorakılıqdan müdafiə etmək. Vəzifədir. Yaxşı. Zəhmət olmasa deyin görüm. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Hüquqdur yoxsa vəzifədir? Hamısının vəzifəsidir. Hüququdur. Hüququdur. Məsələn, mən müəllimə. Hüququdur. Məsələn, bax, bu sizə də düşür. Ha, inşallah ki, müsahibəyə gedəcəksiniz. Bax, kurikulumu yaxşı öyrənmək. Hüququdur, müəllimə. Hüququdur. Deyim, niyə hüququdur? Təsəllüm ki, valideyn gəlir sizə dəfələrlə müsahibədə sual vermişlər. Situasiya sualıdır bu əslində. Valideyn bir dəfə gəlir təhqir edir, iki dəfə gəlir təhqir edir. Müəllimin biri cavab verir ki... Bəli, hüquqları tapdalanır. Bəli, müəllimin biri cavab verir ki, mən heç nə demərəm, valideynin xəfrinə dəymərəm. İcra etmək vəzifədir, tələb etmək hüququdur. Aha, müəllimə, zəhmət olmasa bir dənə dinləyin, sözümü kəsməyin. Deməli, orada müəllimə situasiya sualı ilə belə qurulur. Təsəllüm, valideyn gəlir bir dəfə təhqir edir, iki dəfə təhqir edir, müəllimə sual veriblər ki, bəs sən neynəyərsən? İndi tez situasiyalar da belə qurulur. Müəllim qayda deyib ki, direktora şikayət edir, direktora deyərəm, xeyr. Bilirsiniz necədir? O, müəllim qayda deyib ki, əslində, valideynin xəfrinə dəymərəm, amma get direktora deyərəm, xeyr. Artıq orada müəllim öz hüququnu müdafiə eləməlidir. Çünki hər bir müəllimin şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək hüququ var. Müəllim birbaşa şikayət edə bilər. Valideyni düzdür. Biz sakitləşdiririk dərs zamanı. Biz çalışırıq situasiya yaratmayaq. Şagirdlərə psixoloji təsir etmiş ola bilərik. Amma dəfələrlə valideynin artıq təhqir etməsinə susmaq bu olmaz. Məsələn, direktor bax situasiya sualı qoya bilərlər ki, dəfələrlə rəhbərlik tərəfindən təhqirə məruz qalırsınız direktorda. Nə edərsiniz? Əlbəttə ki, hüquqlarımı müdafiə edərəm. Bax belə situasiya sualları gələ bilər. Yaxşı, müəllimə sual verirəm. İndi siz mədəyin, hüquqdur yoxsa vəzifədir? Dərsdən kənar məşğələlər keçmək. Vəzifə. Ay, sağ olun. Sualı mən cavab verirəm da, səbirəm. Müəllimə, zəhmət olmasa başqa müəllimlər cavab verməsini xahiş edirəm. Onsuz da suallar çox verəcək, narahat olmayın. Sadəcə heç kimin xətrinə dəyməyək. Sonra, müəllimə, zəhmət olmasa deyin görüb, öz yoldaşları ilə əməkdaşlıq etmək, öz kollektivi ilə əməkdaşlıq etmək, müəllimə. Vəzifə.
Aferin sizə. Bəs yaxşı, valideynlə əlaqə saxlama. Valideynlə təmasda, belə deyək də. Ay, sağ olun. Çünki onun övladı haqqında məlumat verməlidir müəllim daim. Bəli, vəzifə. Ay, sağ olun. Bəs yaxşı, bir dənə də sual verəcəm. Təsəvvür edin ki, belə deyək də, valideyn iclasları keçirtmək. Məsələn, düşə bilər də sual. Valideyn iclasları keçirtmək. Valideynlər arasında əməkdaşlıq yaratmaq, müəllimin hüququ olar, yoxsa vəzifəsi? Sizin fikrinizcə? Vəzifəsi. Ay, sağ olun. Bəs yaxşı, gəlin hüquqlarımızdan danışaq. Deyin görəm, deməli, belə deyək. Şərəf əlayəqətinə hörmətlə yanaşılmasını tələb etmək. Müəllimin hüququdur, yoxsa vəzifəsi? Hüququ. Hüququ. Yaxşı, deməli, dərsdən kənar məşğələlər dedik, bu vəzifədir. Sonra, müəllimə, şagirdləri zorakılıqdan müdafiə etmək. Hüquqda vəzifədir. Vəzifə. Vəzifədir. Yaxşı, təltif olunmaq, mükafatlandırılmaq, müəllimin hüququdur, vəzifəsidir. Hüququ. Hüququdur, ayısa. Yeni ixtisas almaq, hüququdur, vəzifəsidir. Yeni ixtisas almaq, hüququ. Hüququdur, yəni mən indi riyazət müəlliməyəm, mən cəyib kimya müəllimini istəmirəm. Kimə məcbur edə bilər. Amma yeni bir işlərə yələmək, ixtisasını artırmaq, bu artıq mənim vəzifəmdir. İxtisasımızı artırmaq, vəzifəmizdir. Olur deyil, vaxt ixtisas artırma kursları var idi, müəllimlər. Bəli, aslında bəli. Müəllimlərin vəzifəsi ilə gedirdilər ona. Təkmilləşdirmə kursları idi, səhv etmirəmsə, elə gedirdi adı. Aha, əla. Bəli. Sonra, müəllimə zəhmət olmasa siz mənə deyin, görüm, təhsilin formaları hansıdır? Qəşək sürətdir. Təhsilin formaları formal, qeyri-formal, informal. Ay, sağ olun. Təşəkkür edirəm müəllimə. Müəllimə, adınız nə idi? Sizi burada əlini götürə bilirsiniz, oradan əlinizi. Şəhla müəllimə, Şəhla. Ha, Şəhla müəllimə. Bir dənə zəhmət olmasa əlinizi geri götürün, yoxsa sonra mən çaşacağam. Aha, bu deyil. Getdi. Sonra gəldik, biz nə keçmişik? Amin Məmmədlini məncə danışdırdım bayaq. Amin Məmmədli, bayaq sual verdim sizə. Hə, mən idim də, Şəhla müəllimə. Hə, Şəhla müəllimə, siz eləmə olun. Aha, əlinizi, mən götürdüm sizin əlinizi, narahat olmayın. Sonra gəlir kim? Hə. Aygün Rəşidova. Aygün müəllimə. Qarışdıram, Azxan. Mən deyirəm, şagird haqqında danışıram. Siz mənə deyəcəksiniz, hüquqdur yoxsa vəzifədir? Ev tapşırıqlarını vaxtında yerinə yetirmək, hüquqdur yoxsa vəzifə? Vəzifəsi. Ay, sağ olun. Yoldaşları ilə əməkdaşlıq etmək, hüquqdur vəzifədir. Vəzifəsi. Dərsdən yayınmamaq. Hüquqda yoxsa vəzifə? Bu da vəzifə. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Hüquqda vəzifə? Hüquqda. Hüquqda. Tədris alacağı dili sərbəst seçmək. Hüquqda vəzifə? Hüquqda. Dərsliklərlə təmin olunmaq. Hüquqda yoxsa vəzifə? Hüquqda. Sağlam psixoloji mühitə təhsil almaq. Hüquqda vəzifə? O da hüququdur, o da hüququdur. Bir də bilirsiniz, müəllimin də belə bir hüququ var, sağlam şəraitdə təmin olunmaq. Ay, sağ, yəni fəsi olmalıdır, part olmalıdır, bir nə bilim, maşir olmalıdır. İşlə, normal təhsil şəraitlə təmin olunmaq. Müəllimin buna hüququ var. Yəni, təsəvvür edin ki, müəllimə şərait yaratmırlar, deyirlər ki, gəl gözəl kimya dərsi keç, bu nə tər keçsin, laboratoriya yox, bir şey yox, kimyanı necə keçə bilər? Yəni, şərait olmalıdır da. Ay, sağ olun. Bu artıq olacaq onların hüququ. Bəs yaxşı, fiziki və psixoloji zorakılıqdan müdafiə olunmaq hüquqdur, vəzifədir. O da şagirdin hüququdur. Hüququ. Amma müəllim tərəfindən onu qorumaq müəllimin vəzifəsidir. Aha, müəllimə həyati bacarıqları sadalayın bir qəşək. Çıltıpız, onu deyirsiniz mi? Hazırlar idi deyin. Çeviklik, liderlik. Təşəbbüsçarlıq, sosiallıq və produktivlik. Ay, sağ olun. O hansıdır ki, vaxtın düzgün idarə olunması idi? Vaxtdan düzgün səmərəli istifadə edirdik? O səmərəli nəticə yönlü produktivlik. Produkt sözü, rusların produkt sözü var, müəllimə? Məhsuldarlıq. Yaxşı, 4K bacarıqları hansıdır? 4K kritik, kreativ, kooperasiya, bir də kommunikasiya. Kooperasiya da əməkdaşlıqdır. Kooperasiya Universitetinin yerində qalın əməkdaşlıq. Aha. Bəli, bəli. Oldu müəllimə, təşəkkür edirəm. Arzu Niftəliyeva. Arzu Niftəliyeva. Yaxşı. Xalid kimdir? Xalid, əl qaldırsın. Xalid. Bəli, müəllimə, buyurun. Aha, bəli, fikirin. Müəllimə, zəhmət olmasa mənə deyin görüm, təlim nədir? Təlim nədir?
təlim. Ha, bizim bu dəqiqə keçdiyimiz təlim deyil mi müəllimə? Bəli, şagirdin. Yox, müəllimin rəhbərliyi altında keçirilən pedaqoji prosesdir. Məsələn, indi bu müəllim olmasa, bu təlim sayılmayacaq. Aydındır müəllimə? Təlimin də nəticəsi odur ki, bax, mən indi bu dərsin axırında təlim nəticəsi eləyəcəm. Görəsən, mən bu günləri sizə nə öyrətdim, nə əldə edə bildim, kim mənlə razı qaldı, kim nə razı qaldı, nə öyrəndi? Bax, təlimin nəticəsi. Bəli, yaxşı, ay müəllimə, məktəbə gedəndə icmal yazırsınız da, alt standart olur orada, məsələn, 1, 3, 2 tutalım da, oradan nə çıxardılar? Təlimin məqsədi. Təlimin nəticəsini, müəllimə, nəticəsini çıxardılar. Təlim nəticəsindən məqsəd çıxardılar. Yaxşı, müəllimə? Təlim nəticəsi çıxardılar. Sonra, təlim nəticəsindən də artıq oradan belə deyək də, meyarlar çıxarılır, meyardan da səviyyələr çıxarılır. Bilirsiniz də, meyarlar, səviyyələr, məsələn, birinci səviyyə var, iki var, olar ki, sizəm inşallah, 3-4. Yaxşı, siz zəhmət olmasa mənə deyin görüm. Deməli, məzmun xətti nədir? Məzmun xətti... Təlimin leitmotivi əsas xətti. Məzmun xətti fənn üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin edir. Məzmunun zəruri. Aysa zəruri hissəsidir. Ana xəttidir, leitmotividir. Yəni şahıdır. Bax, məsələn, tutalım ki, mən bir kodunu görəndə bilirəm ki, ədəd əməldir. İki kodunu görəndə bilirəm cəbr funksiyadır. Nə bilim, kimya müəllimi də iki kodunu görəndə bilir ki, nə bilim, hansısa bir mövzudan danışır. Tutalım ki, beş kodunu görəndə onları bilirlər ki, nədən danışırlar. Məsələn, həkimlərdə var, deyir filan şey, filan kod. Onlar da onu bilirlər də, biz onu bilmirik. Bax, bizim də məzmun xəttimiz budur. Məsələn, kimya müəllimi bilir ki, dörd kodu onlarda nədir, əgər dörd kodu varsa da. Aha, yaxşı. Müəllimə, məzmun xətti heç vaxt dəyişmir. Sadəcə, bilirsiniz necə? Yavaş-yavaş çətinləşə-çətinləşə gedir. Məsəl üçün, ədəd əməllər birinci sinifdə asan keçilir, 2-də biraz çətin, 3-də. Onun menyuları var da, müəllimə. Menyusu da elə bir ki, alt standart. Və məzmun xətti, əsas standart, alt standartı mən sizə öyrətmişdim. Necə öyrənirik? Yəni, loru dildə deyim. Birini elmi dildə deyəcəm. Birini həyatı dildə deyəcəm. Yəni, həyatda istifadə etdiyimiz yoluna. Elmi dildə belə deyək də. Məsələn, ədədlər əməllər. Düzü, mənimə kəsirlər hara gedir? Ədəd əmələ gedir də səhv etmirəmsə, elə? Məsələn, kəsirlər dərsini keçirəm. Elədir. Aha, yaxşı, kəsirlər dərsini keçirəm. İndi bir dəqiqə diqqətə mən deməyim. Bir, oldu mənim bir məzmun xəttim. Ortada iki göstərib. O iki bilirsiniz nədir? Əsas standartdır. Əsas standartdır. Kəsirlərin içində əməllimlər. Var kəsirin müqayisəsi, var kəsirlərin vurulması, toplanması, çıxılması, nə bilim, menyular çoxdur, düzdür. Mən onu bir dərsə keçə bilmərəm axı. Deməli, iki kodunda yazacaq ki, kəsirlərin müqayisəsi. Alt standartda, üçüncüdə, kəsirlərin müqayisəsi, siz bilirsiniz ki, məxrəzi bərabər olan kəsirlərin müqayisəsi var, sürəti bərabər olan kəsirlərin müqayisəsi var, bir də var, sürətlə məxrəzdə fərqli olsun. Gördünüz mü, menyuda nə qədər şey var? Deməli, alt standart daha da xırdalıqları göstərir. İndi loru dildə başa salacağım. Təsəvvür edin ki, restorana gedirsiniz. Məzmun xətti isti yeməklər. Bir. Kodu birdir. İsti yeməyin növləri çoxdur da, müəllimlər. Yazılıb ora, məsəl üçün, dolmalar. Seçirsiniz iki, əsas standart dolma. Düzdür mü? Üçüncü alt standartda. Artıq siz bu seçdiyiniz dolma, məsələn, yarpaq dolması. O yarpaq dolmasının içində nələr var? Birinci yarpağı var, düyüsü var, əti var, nəyi var? Gördünüz mü? Alt standart xırdaladı, tökdü. Başa düşürsünüz mənə demək istəyirəm, müəllimlər? Xırdalayıb tökür, daha yaxşı öyrədir. Yəni, o alt standart mənə deyir ki, bugün kəsirlərin, məsələn, tamam ki, məxrəzləri bərabər olan kəsirləri öyrət, sabahları sürəti bərabər olan kəsirləri öyrət, o bir gün də onu. Məlumlar, aydın oldu belə. Alt standart sanki xırdalayır, tökür. Məzmun xətti ana xəttidir. Məsələn, bir tortu götürün. Məzmun xəttidir. Düzdür? Sonra gəlir əsas standart. Məsələn, tortun növləri var da tutalım. Alt standartda tortun içində nələr var? Artıq o içini yavaş-yavaş öyrədirsin. Aydın oldu. Mənim. Bir dəqiq olar. Bir sual vermək olar. Məzmun standartı deyirsiniz. O əsas standart, alt standart var. Onlar məzmun standartı növləridir. Yoxsa necə? Necə, müəllimə?
məzmun standartı var ya orada. Onlar əsas standart, bir də alt standart var. Onun növləri deyilmi yoxsa? Bax, məsələn müəllimə, əsas standart bizə nəyə lazımdır? Biz summativi tərtib edirik ya. Onu əsas standarta görə tərtib edirik yoxsa alt standarta görə? Deyə bilərsiniz? Alt standarta görə. Yox, əsas məzmun standarta görə. Alt standart onun xırda-xırda menyularıdır. Əsas standartda, məsələn, mən keçmişəm kəsirlər, düzdür? Tutalım, 2 kodu kəsir, məsəl üçün deyirəm, ha. Kəsirlər keçmişəm. Alt standart mənə deyir ki, yavaş-yavaş, etap-etap öyrət. Amma mən summativ tərtib eləyəndə ortadakına baxacam, əsas standarta uyğunluğa. Bilirsiniz də, bölmənin sonunda summativ keçirdirlər. Bəli, aha, bəli. Alt standart bizə istiqamət verir, strategiyanı seçirik, davamlılığı təmin edir. Davamlılıq bilirsiniz nədir? Yəni, birinci sinifdə ədədləri biraz asan keçirik, ikinci sinifdə biraz çətinləşir, üçdə biraz çətinləşir, dörddə, beş, on, 11-ci sinifdə daha böyük. Məsəl üçün, Azərbaycan dilində olsun. Birinci sinifdə şagirdlər oxumaq, yazmağı təzə öyrənir. Nə bilim, ikinci sinifdə gedirlər, artıq balaca-balaca mətnlər oxuyurlar. Üçdə biraz çətin, dörddə, 11-ci sinifə gələndə nə boyda mətnlər oxuyurlar, düzdür müəllimlər? Deməli, davamlılıq budur ki, yəni qırılma yoxdur, yavaş-yavaş gedir. Sonra, müəllimə, siz deyə bilərsiniz mi mənə, alt standartın funksiyaları hansılarıydı? Alt standartın funksiyaları, təlim məqsədlərinin dəqiq müəyyən olması üçün Etibarını yaratmaq. Sonra interaktivliyi təmin edir. Sonra? Strategiyanın düzgün seçilməsində rol oynayır. İnteqrasiya. Məzmunun davamlı inkişafını. Aha, davamlı inkişafını təmin edir. Düzdür? Təmin edir. Ay, sağ olun, yaxşı. Davamlı. Bir də ki, interaktivliyi təmin edir. Yaxşı, əla. Gültəkin Məmmədova, təşəkkür edirəm müəllimə. Gültəkin müəllimə. Bəli, mənim axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Müəllimə, zəhmət olmasa inteqrasiya nədir, onu deyin mənə. İnteqrasiya. Aha, inteqrasiya. Fənlərin əlaqələndirilməsi. Bəli, doğrudur. İnteqrasiya fənlərin əlaqələndirilməsi. Aysan, növləri hansılardır müəllimə? Fən daxili, fənlər. Fən daxili, fən üstü. Sualı kimə vermişəm, o desin, xahiş edirəm. Başqa müəllim deməsin. Hələ mən növbəni gözləyim, hamıya sual verim, sonra məndən incimiyəsiniz. Olarmı? Cütəkin müəllimə deyin, inteqrasiyanın hansı növləri var? Fən daxili, fən üstü, fənlər arası. Aha, fən, yaxşı. O hansı inteqrasiya növüdür ki, məsələsi, kimya ilə tutam riyaziyyatı əlaqələndirə bilərəm? Fənlər arası. Bəs yaxşı, o hansı inteqrasiya növüdür ki, ancaq bir sinifin daxilində, bir fənnin daxilində aparılır həmin inteqrasiya? Fən daxili. Fən daxili, üfüqi. Ancaq bir sinif üfüqidir. Fən daxili də ikinci olur, üfüqi, şagili. Aynen, şagili bilirsiniz nədir? Məsələn, 7-də oxuyan şagirdimə 5-ci sinifdən sual verə bilərəm. Şagili bilirsiniz nədir? Çalım çarpazda, ürəyim sizi 9-dan verirəm, ürəyim 8-dən verirəm, 7-dən verirəm, amma bilir baxın. Şagili bir sinifin arasında, elə bir 5-ci sinifdən sual verirsən, ya 9-dan sinif. Yox, yox, bax, üfüqi bir sinifdəndir. Yəni, 6-da oxuyan şagirdimə mən 5-ci sinifdən Şagili çalım çarpaz. Yəni 5-ci sinifdən öyrənirsiniz, 4-dən də öyrənəndə. Düzdürmü müəllimə? Allah, yaxşı. Bu təlim nəticələrini dedik, bunları dedik, Aysan. Müəllimə, o inteqrasiyanın hansı səviyyəsidir ki, belə deyək də, həyatla əlaqələndirmə, hətta inteqrasiyanın ən üst səviyyəsidir. Fən üstü. Məsələn, elə bir evdə məktəbdə sahəni keçirik. Gelir evdə də evin sahəsini ölçürüksə, deməli, bunlar fən üstüdür. Ay, sağ olun, ay, yaşayın, əla. Təşəkkür edirəm müəllimə. Təşəkkür edirəm. Sağ olun. Sonra, siz sağ olun. Deməli, başqa kim var idi? Kimdən soruşmadım? Nulufər müəllimədən soruşmuşam, Gültəkin müəllimədən soruşmuşam, əllərini salaq. Zabitə müəllimə, məncə sizdən soruşmuşam elə. Düzdür, Zabitə müəllimə? Soruşmamışam, yaxın. Aha, Zabitə müəllimə, zəhmət olmasa siz mənə deyin görüm, təlim nəticəsinin hansı növləri var? Biz onu qəşək sırayla öyrənmişdik, yadınıza gəlir. Dərsin sonu üçün təlim nəticəsi, sinifin sonu üçün təlim nəticəsi, tədris, təhsilin sonu üçün. Yox, təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi, sonra? Məzmun xəttinin. Bizə desə ki, onu sırayla düz, o dediklərimizi yuxarıdan aşağıya düzəcəyik. Yaxşı, ardıcılıqla yuxarıdan aşağıya. Ən zəif növü dərsin sonu üçün təlim nəticəsidir ki, biz axırda sanki refleks edirik ki, görürsən, mən bu dinlə keçdim, öyrətdim. Bir də müəllimə, bu təlim nəticələri bir fəndən olmur, bütün fənlər üzrə.
Yaxşı, bütün fənlər üzrə. Və yaxşı, müəllimə mənə pillələri sayın görüm, təhsilin pillələrini. Məktəbə qədər ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili, ali təhsil. Yaxşı, mənə ali təhsilin səviyyələrini sayın görüm. Bakalavr, magistratura, bir də doktorantura. Doktorantura, Aysa, mənə peşə təhsilin səviyyələrini sayın. İlk peşə, texniki peşə, yüksək texniki peşə. Məlum, mənə nəticə yönümlülük prinsipinin pozulmasına dair bir dənə situasiya kəşf edin görüm. Görüm, necə dərk eləmişsiniz? Məsəl üçün, müəllim icmalını evdə qoyur, dərsə gedir. Bu zaman nəticə yönümlülük prinsipini pozmuş olur. Çünki dərsə hazır getmir artıq. Aysa, yaxşı, bir də müəllim daxil olur, məsələn, nə keçəcəyini bilmir. Bu da nəticə yönümlülük prinsipini hazır olmasıdır. Bəli, hazırlıqsız gedirsə. Ay, yaşayın. Müəllim, mən deyəcəm, siz mənə deyəcəksiniz, bu nədir? Çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, sosiallıq. Bir də təşəbbüskarlıq. Ay, sağ olun. İnformasiya savadlığı, media savadlığı, bir texnoloji savadlığı bu nə idi? Texnoloji bacarıqlar. Savadlıq bacarığı idi bunlar. Savadlıq bacarıqları. Bəs yaxşı. Nilufər müəllimə, siz deyə bilərsinizmi? 4K bacarığının adı nə idi bəs? Nə bacarığı dedi? O 4K. Öyrənmə. Vərəkləyib deməyin. Dərsə hazır olun. Ay müəllim. Qalaşacağım sizlə. Qəşəng görürəm. Öyrənmə bacarıqları idi. Ay sağ olun. Yaxşı getdik. Sonra kim gəldi? Müəllimə, Zabitə müəllimə. Zəhmət olmasa şagirdin vəzifələrini sadalayın görüm. Şagirdin vəzifəsi müəllimlərin şərəf və layiqətinə alçaldan sözlərdən istifadə etməməli. Müəllimin şərəfə layiq, hürmətlə yanaşmaq, məktəbin nizam intizam qaydalarına riayət etmək. Dərsə hazır gəlməli. Ay, sağ ol, sonra. Dərsə davamiyyəti yüksək olmalı. Ay, sağ ol, dəxil sonra... olmalıdır. Yoldaşları ilə nə eləmədi əməkdaşlıq? Kişilərdən çəkinmir. Çəkişməlidir, çəkinməlidir. Yoldaşlar ilə əməkdaşlıq etməyə bacarmalı. Ay, sağ olun. Ay, yaşayın. Qəşəng. Yaxşı müəllimə, əla. Təşəkkür edirik Zabitə müəllimə. Xatirə Əliyeva zəhmət olmasa. Xatirə müəllimə, təlim nəticələrini sadalayın görək hansılar idi? Başlanırız xeyir. Təlim nəticəsi. Bundan sonra qocurum nə gəlir? Siz danışın müəllimə, mən baxıram, görürüm nə gələcək bundan sonra. Sinfin sonu üçün təlim, dərsin sonu üçün təlim nəticəsi. Təhsil səviyyələrin sonu üçün təlim nəticəsi. Məzmun üçün təlim nəticəsi. Bir qaldı deyəsən. Aha. Deməli, sinfin sonu, dərsin sonu üçün, sinfin sonu üçün, təhsil səviyyəsinin sonu üçün, məzmun xəttinin sonu üçün. Ən yüksəyi təhsil səviyyəsinin sonu üçün təlim nəticəsidir. Yadınızda saxlayın bunu. Yaxşı, bu getdik. Yaxşı müəllimə, siz mənə deyin görüm, inteqrasiyanın hansı növləri var? İnteqrasiyanın fən üstü, fən daxili, fənlər arası. Ay, sağ olun. Yaxşı. Fən daxili inteqrasiyanın hansı növləri var? Şaquli və üfüqi. Onu bizə başa salın, zəhmət olmasa. Üfüqi nədir, şaquli nədir? Üfüqi odur ki, məsələn, 7-ci sinifdə dərs deyiriksə, həmən sinif üzrə biz inteqrasiyanın... Yəni, düz xət boyunca. Üfüqi... Amma 7-ci sinifdən sual verirsiniz. Bəli, üfüqi isə başqa siniflərdə də və əlavə edir. Üfüqi düz xətt idi, yəni eynidir. Üfüqi düz xətt üzrədir. Şaquli isə üzrədir. Sinif, riyaziyyat fənni üzrə başqa siniflərdə oraya əlavə edirik. Ay, sağ olun. Ay, yaşayın. Qəşəng, əla. Müəllimlər, indi deyin görək, əla, təşəkkür edirəm Xatirə müəllimə. Xatirə müəllimə, bir dənə siz mənə deyəcək sayın. Mən sizə deyim, siz mənə cavab edin. Hüquqlu vəzifəsi. İxtisasını artırmaq, müəllimin hüququdur yoxsa vəzifəsi? Hüququ. Yeni ixtisas almaq, qarışdırmayın, düz deyirsiniz. Yeni ixtisas almaq. Yeni ixtisas almaq vəzifədir. Yeni ixtisas almaq vəzifəsi. Bəs yaxşı, şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək hüquqdur yoxsa vəzifə? Hüquq. Aha, yaxşı. Deyin görüm, şagirdləri fiziki və psixoloji zorakılıqdan müdafiə etmək hüquqdur yoxsa vəzifə? Vəzifə. Ay, yaşayın. Əla, təşəkkür edirəm müəllimə. Gülər müəllimə, zəhmət olmasa deyin görək. Təşəkkür müəllimə. Gülər müəllimə, Gülər Mirzəyeva.
Cülarə, daha doğrusu Cülarə, özür istəyirəm, Cülarə. Aha. Cülarə müəllimə. Buyurun, bəli. Aha. Cülarə müəllimə, zəhmət olmasa siz mənə kompetensiyaları sayın görüm. Kompetensiyalardan ana dilini öyrənmək. Aha. Xarici dil öyrənmək, riyazi savadlığı artırmaq. Aha. Texnoloji savadlığı. Kompüterdən istifadə, öyrənmək, öyrətmək. Aha. Sosial və vətəndaşlıq, təşəbbüskarlıq və təşəbbüskarlıq, bir də mədəni məlumatları toplanır. Aferin müəllimə. Yaxşı, müəllimə, öyrənmə bacarıqları hansılar idi? Öyrənmə bacarıqları. Aha. Kritik. 4K bacarıqları idi, müəllimə. Kritik, kreativ. 4K bacarıqları, bəli. Kritik, kreativ, kommunikasiya. Və kooperativ, məlumə, kooperasiya. Kritik, kreativ, kommunikativ, kooperativ. Yaxşı? Kritik, kreativ, kommunikativ, kooperativ. Ay, sağ olun. Əla, məlumə, zəhmət olmasa mənə deyin görüm. Dərsin sonu üçün təlim nəticəsi deyəndə nə başa düşürsünüz? Yəni, dərsin sonunda nəyin nəticələndiyini bilməkdən ötəri ona sual cavab verir ki, dərsin sonunda dərsdə nə dərk eləmişdi uşaq? Ay, sağ, yəni nə öyrətdim? Bu gün mən nə öyrətdim? Nə öyrənmişdi, bəli. Bəs mənim təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi deyəndə nə dərk eləyirsiniz burada? Təhsilin? Səviyyəsinin sonu üçün. Bax, özünüz dediniz ki, təhsil səviyyəsinin sonu üçün də təlim nəticəsi var, düzdür? Burada nə başa düşürsünüz? Yəni, nədir bu? Mən nə başa düşürüm bunu? İbtidai təhsil var. Məsələn, monitoring. Yox, yox, bir dənə qulaq asın. İbtidai təhsil var. Birini gördüyünüz sinifi bitirir elə. Yoxluyla görək bu uşaq 4 il ərzində nə öyrəndi? Bütün fənlərdən ümumi təhsilə yadıma düşdü. Məlumə, ümumi orta 9-cu sinifi bitirir. 9-a qədər nə keçib? 5-9-da. Nələri bilir? 5-9 deyirəm. Ha, çünki ümumi ortadan danışıram. Bütün tam fənlərin təlim nəticəsi yoxlanılır. Sonra 9-11 tam orta təhsil. Artıq burada da yəni görürlər ki, görəsən bu şagird nəyi əldə etdi. Belə başa düşə bilərik də yadda qalan tərzdə. Elə? Bəli, bəli. Məqsədim sizi incitmək deyil, müəllimə. Sadəcə istəyirəm ki, o qaydaları söz xatirinə öyrənməyin. Vallahi yadınızdan çıxacaq. Onları eləyə bilməyəcəksiniz. Situasiyada verəndə eləyə bilməyəcəksiniz. Amma dərk eləyəndə, onsuz hər birimiz savadlı şəxslərik. Mən bu dəqiqə kitabı qabağıma qoyum, sizə hamısını elmi dildə oxuyum. Nə var ki, üzündən oxumağa? Üzündən oxuyum, məsələn, bir gün qabaq da mən hazırlaşaram, məsəl üçün, əla bir elmi dildə danışaram, hamınıza bəhbəh eləyərsiniz. Amma o sizin yadınızda qalmayacaq. İnanın, 3 gündən sonra yadınızda. Elə eləyənlər doludur. Çox üzündən də oxuyur, deyir, elə bilirsiniz ki, amma sonra da baxırıq ki, nəticə yoxdur. Dərk eləyəndə artıq adam bilir. Bax, məsəl üçün, məzmun xəttinin sonu üçün təlim nəticəsi, bunu dərk eləyəndə bizim kodumuz, məsələn, riyaziyyatların 5 kodu ehtimal statistikadır. 5 kod. Məsələn, mən 5 koduna aid şagirdimə istənilən sual verərəm. 11-ci sinifin ehtimal nəzəriyyəsindən də verərəm, 9-dan da verərəm, 8-dən də verərəm. Artıq məzmun xəttim bitibdir. 5 kodunu mən bitirmişəmsə, hər şeydən sual verə bilərəm. Azərbaycan dili müəllimi, məsələn, onlarda bir deyəsən dinləyib anlamadı. Dinləyib anlamaya istənilən tipdə mətin verə bilər. Deməli, məzmun xəttinin sonu üçündür bu. Aydındır mı? Amma sinifin sonu üçündə birinci sinif uşağına biz verə bilərikmi o boyda mətini? Yox, sinifin sonu üçün təlim nəticəsi sinif nəzərə alınır. Birinci sinifi bitirib, birinci sinif üzrə bunu yoxlayacaqlar. Aydındır mı müəllimlər? Başa düşdükmü? Bəli. Orta təhsil səviyyəsi üzrə, yəni təhsil səviyyəsi deyəndə biz məktəbə hazırlığı da götürürük. Yox, yox, yox. Məlumə, onlar balacadır, onlara toxunmuruq. Onlara toxunması yoxdur. Yox, yox, onlar tıxılır, onlara toxunmuruq. Yaxşı, müəllimə, ibtidaiyə toxunuruq. Ümumi ortaya toxunuruq. Ümumi orta. Çünki mən məktəbə hazırlığı nətər eləyək, ay müəllimə, onun nətər məsəz, o hələ yazmağı hərfin elementlərini öyrənir. Bəli. Onları eləmir. Narahat olmayın. Onların təlimləri. Hazı müəllimə, mənim bu tayımdan heç kitabım yoxdur. Elə siz nə deyirsiniz, ondan da götürüb öyrənmişəm vallahi. Siz ona elə mən də dediklərindən yazıram bura, qeydiyyat aparıram, ondan da lap yaxşı. Tasını bacarıram, yazıram. Prosta mən çox səs salmağı xoşlamıram. Səslə öyrənmişəm. Mən özüm kurikulum kitabımı inanmazsız bəlkə də bir gün ərzində oxuyub bitirmişəm.
İnanınca durmuşam səhər maraqsın, bir imtihanına getmişdim. Bir günə kurikulum oxumuşdum. Vallahi yalan demirəm, bir günə. Amma dərs elədim. Bir günə kurikulum oxudum, səhərdən axşama maraqsın, bir imtihanına getdim. 17-dən kurikulum yazmışdım. Allah and olsun. Yəni dərs elədim. Bəli, müəllimə, cavanlara, cavanlar üçün hal-hazırda o kurikulum təhsili daha rahatdır, yaddaşı. Biz yaşlı nəsillə biraz... Bu çox çətin gəlir. Sözləri adicə düzəldib demək bizə çətin. Bir də bilirsiniz necədir? Mən öyrənmək üçün, indi o metakognitiv bacarıqdır, mən sizə onu deyə öyrədəcəm. Hər ən bir öyrənmə tərzi var. Adam var ki, yazıb götürür, qeydlər götürür, daha yaxşı öyrənir. Məsəl üçün, mən çox şeyi baş hərflərlə öyrənirdim. Məsələn, kimyada var idi bir element dilər, bir də iki element idi. Burada kimya müəllimi varsa biləcək. Bir valentli, iki valentli. Məsələn, mən onu mahnı kimi öyrənmişdim. Məsələn, karbon, sonra magneziyum, beryum, baryum. Mən onları belə öyrənmişəm. Mı, ç, b, ba, z, h, c. Bu dəqiqədə yadımdadır. Mən onu musiqi kimi öyrənirdim. Yəni sual versinlər, cavab verəcəm. Yəni hər kəsin öyrənməsi olur. Məsəl üçün mən kurikulumun prinsiplərini baş hərflərlə öyrənirəm. Necə ki ABŞ-ı deyən kimi hamı bilir ki, Amerika Birləşmiş Ştatlarıdır. Mən də bunlara baş hərf qoyuram. Var, orada kalkıp var. Aha, yani bir olanda yaddan çıxmır. Mesela ben bu mənim üsulumda, demirəm ki, siz de deyin. Yani rahatdırsa sizi, siz de deyə bilərsiniz. Yaxşı, indi deyin görün, müəllimlər. Bugünkü sual cavabdan kimin narazılığı var, kim məndən küsdü, kim məndən incidi, deyin görün. Mən incidim, müəllimə, mən sual az verdim. Hansı müəllimə? Gültəkin müəllimə. Heç narahat olmayın, indi sizə sual verdim. Heç narahat olmayın, bütün müəllimlərə də maneçini görətdiniz. Kim? Mən. Xeyr, mən səsimi bağlamışdım. Mən. Yox, yox, gözəl müəllimə də öyrdü. Başqa zeyni deməyəcəm. Yox, anda 4-5 müəlliməmiz var. 4-5 müəllimə var. Məncə əsasında da ona yaxşı. Bəli, bəli. Təkrar da eşidir. Daha yaxşı öyrənir. Yaxşı. Gültəkin müəlliməyə suallar gəlir. Gültəkin müəllimə. Zəhmət olmasa mənə deyin görüm. Bax, sizə situasiya sualları verəcəm. Siz mənə cavab verəcəksiniz. Şagird növbəyə çıxır və belə deyək də, müəllimin verdiyi mətni səlis şəkildə, belə deyək də, düzgün, belə deyək də, intonasiyadan istifadə etməklə mətni danışır. Kurikulumun hansı prinsipi gözlənilir? Şəxsiyyət yönümlülük. Ay, sağ olun. Bilirsiniz də, orada idraki, emosional, psixomotor idi. Bəs yaxşı. Şagird lövhəyə çıxır. Şeirdə mimika və şeiri söyləyərkən mimika və jestlərdən düzgün istifadə edə bilmir. Burada hansı prinsip pozulur? Nəticə yönümlülük. Yox. Şagird yönümlülük. Şagird yönümlülük. Şəxsiyyət yönümlülük. Gəlmə, idraki, emosional, psixomotor, jestlərdən istifadə edə bilmədi, mimikalardan istifadə edə bilmədi. Şəxsiyyət yönümlülükdür. Bəs yaxşı. Deyirəm ki, müəllim Türkiyə dərsini keçdi, tarix müəllimi və Türkiyə haqqında bütün məlumatları verdi. Onun mədəniyyəti haqqında, onun adət-ənənələri haqqında, bəşəri dəyərləri haqqında bütün məlumatları şagirdlərə çatdırdı. Kurikulumun hansı prinsipi gözlənilir? Tələb yönümlülük. Tələb yönümlülük. Şəxsiyyət yönümlülük. Şəxsiyyət. Axı biz dedik ki, idraki, emosional, psixomotor. Bir də ki, milli bəşəri dəyərlər varsa, bu şəxsiyyət yönümlülükdür. Bunu yadınız saxlayın. Yaxşı. Sonra, gedəkim mərmə. Siz mən sadalayacağım, siz mənə deyəcəksiniz ki, bu nədir? Yaxşı. İlk peşə, texniki peşə, yüksək peşə. Bu nədir? Pillələr. Pillə. Peşə təhsili. Peşə. Peşə təhsilinin səviyyəsidir. Mərmə, peşə təhsilinin səviyyəsidir. Sonra, siz mənə deyin görüm zəhmət olmasa. Məktəbə hazırlığın deməli, məktəbə hazırlıq, ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsil. Bu nədir? Pillə. Səviyyə. Məktəbə qədər səviyyə. Təhsil. Məktəbin qapısını açdı. Səviyyə müəllimə, səviyyə. Səviyyədir, ay, sağ olun. Yaxşı, məktəbə qədərin səviyyəsi var mı? Yox. Xeyr, yoxdur. Yoxdur. Yaxşı. Siz mənə deyin görüm. Öz, demək, əmək, belə deyək, öz kollektivi ilə əməkdaşlıq etmək müəllimin hüququdur, vəzifəsidir. İş hüququ. Yaxşı. Müəllimə vəzifəsidir. Vəzifəsi hüquq deyil. Əməkdaşlıq etmək, kollektivlə yola getmək vəzifədir. Bəs yaxşı. Mənə deyin görüm zəhmət olmasa. Deməli, şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək hüququdur yoxsa vəzifəsidir?
Hüququmuz. Yaxşı, şagirdin, yaxşı, valideynlən danışıram. Övladını icbari təhsilə yönləndirmək, valideynin hüququdur yoxsa vəzifəsi? Hüququ. Ay, mənim vəzifəsidir. İcbari təhsil. İcbari vəzifədir. Məcburdur. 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 Nə danışırsınız? Yaxşı, siz mənə deyin görüm, sağlam həyat tərzi keçirmək, şagirdin hüququdur yoxsa vəzifəsi? Hüququ. Ay, mən nəyə hüququ? Sağlam həyat tərzi keçirmək şagirdin vəzifəsidir. Vəzifəsidir. Şagirdin vəzifəsidir. Bu sualı bilməsəm onu qaldırasan, mən çaşdırırsan. Necə mərmə? Necə mərmə? Mənim mən bir bax sualını da çaşdırır məni. Ya, siz masal verirsiniz. Bu ara məlumə qırxırlar. Deyirsin, mən çaşdırır. Gələn də böyük. Çox sağ ol verərik. Mənim mən. Deməli, sağlam həyat tərzi keçirmək şagirdin vəzifəsidir. Bilirsiniz niyə? Bəs niyə məktəbdə şagirdlərə siqaret çəkməyə qoymurlar? Və yaxud da ümumiyyətlə nəzarət edirlər. Hansı şagird siqaret çəksə, məsələn, vəzifəsidir müəllimin. Çünki onun vəzifəsidir. Yoxsa müəllimin nəyə lazımdır? Məsələn, şagird gedir rus dili öyrənir. Niyə biz valideynə şikayət edirik? Niyə sənin övladın rus dili öyrənir? O onun hüququdur. İndi gedib alman dili öyrənir. Düzdür? Amma əgər şagird o vəzifələri gözləməsə, vəzifələrə riayət etməsə, artıq müəllim şikayət edə bilər. Sağlam həyat tərzi keçirmək də şagirdin vəzifəsidir. Yaxşı? Sağlam şəraitdə təhsil almaq artıq hüququdur. Hər bir şagirdin hüququ var ki, sağlam şəraitdə təhsil alsın. Oxuyacağı məktəbdə hüququmuz odur ki, alacaqlarımızdır, vəzifəmiz odur, verəcəklərimizdir. Ay, tamam, yaxşı. İndi gəlin mən sizə deyim. Övladı üçün məktəbi seçmək hüququdur yoxsa vəzifədir valideyn üçün? Seçmək? Bəs yaxşı, övladım, yox, seçmək hüququm da, müəllimlər, övladım üçün məktəbi seçmək mənim hüququm. İndi mən tutam ki, 50 üçün məktəbi seçmirəm, seçirəm nəsə fizika riyaziyyat təmayülü istəyir, məsəl üçün deyirəm. Hüquqdur, hüquq. Mənim onu keçən mal sual verdi, samsını bildim, indi nəsə çaşırıb nəsə. Bəs siz bilmədiniz ki, məndən üçsəndən mən də sizə nə qədər sual verəcəm? Əqrət bildiyəm, biz danzmalıyam. Belə, mənim, inşallah ki, indi 4 dərsdən sonra biz qəşək sual-cavab elədik. Mən elə gəlir ki, heç kim məndən küsmədi, hə, mənimlər? Xeyir mənə, sağ ol. Nurfən mənə nəsə demək istəyirdinizsə, buyurun deyin. İndi gəlin, belə eləyək, həm də sabahını suallar verə bilərsiniz. Ümumi suallar yenə verə bilərsiniz. Mən istəyirəm ki, verəsiniz. Bir dənə mənə zəhmət olmasın. Bir iki dənə sual verəcəm, üçün gedirəm təzə dərsə. Çünki təzə dərsimiz də var. Bəli, buyurun. Aha, siz mənə zəhmət olmasa deyin görüm, təlim səviyyələri hansılar idi? Təlim nəticələri, üzr istəyirəm, təlim nəticələri. Dərsin sonu üçün. Nəticə yönümlülük. Aha. Prinsip olaraq. Təlim nəticələrinin növləri hansılar idi? Mən düzdürdüm, onda dərsin sonu üçün o deyil məlum. Dərsin sonu üçün, sinifin sonu üçün, təhsilin sonu üçün, bir də ilin sonu üçün. O deyil, eşitmədim. Təhsil səviyyələrinin sonu üçün, bütün ümumi təhsil səviyyələri üçün, ümumi təhsil səviyyəsinin sonu üçün təlim. Məzmun xətti üzrə. Ay, sağ ol. Bax, sırayla. Və fən üzrə. Dərsin sonu, sinifin sonu, təhsil səviyyəsinin sonu, bir də məzmun xəttinin sonu. Hər bir fən. Bunlar sıralamanı bir də deyərdiniz zəhmət olmasa. Fənin sonu. Bazıdan böyük dedi. Dərsin sonu, sinifin sonu. Dərsin sonu hazırdır, məzmun xətti. Yox, yox, dərsin sonu. Məsələn, mən bu günləri... Məsələn, bax, dərsin sonu bilirsiniz nədir? Mən bu günləri təsəvvür edin ki, alma şəkil çəkmək öyrədirəmsə, dərsin sonunda yoxlayıram, görürüm ki, bu alma şəkil çəkməyin alqoritmini bunlar bildilərmi? Bax, dərsin sonu üçün təlim nəticəsi budur. Məsələn, siz Azərbaycan dil müəllimisiniz. İsimdə tək və cəm formasını keçdinizdir. Axırda dərsin sonunda yoxlayırsınız, görürsün, şagirdləriniz tək cəm isimləri anlaya bildilərmi? Bax, o deməkdir. Aydın müəllimə. Dərsin sonu, burada neçə, təlim nəticələri neçə sayla nə qədər? 4 oldu. 4 oldu. Bəli. Amma dərsin sonu üçün burada kitabında yoxdur, amma var o. O təlim nəticəsi var. Hə, mən onu ona görə burada üç qeyd eləmişəm. Onu siz mənə təkrar desəyiniz mən. Müəllimə əlavə edin. Dərsin sonu üçün təlim. Bəli, buyurun. Tardı getdi. Dərsin sonu, sinifin sonu, səviyyənin sonu, məzmunun sonu. Tardı getdi.
Dersin sonu, sinifin dersin sonu, sinifin sonu, sinifin sonu, tersin seviyesinin sonra, sonu, sinifin seviyesinin sonu, tersin seviyesinin sonu, ilin sonu, elə? Bağcı xanım, siz necə ən yüksəyi təhsil səviyyəsinin sonudur? Bəyək elədinmədiniz? Bəli, onu elə deyirik. Prosta biz belə yadda saxlamaq üçün belə gedirik. Bəli, müəllimə, ən yüksəyi təhsil səviyyəsi üzrə təlim nəticəsidir. Onda dördüncü odur. Müəllimə, sadəcə biz səliqə ilə belə gedirik ki, sonra onu desək ardıcılıqla düz yuxarıdan aşağı düzməyə. Yəni, yadda saxlamanın yolu ki. Yuxarıdan aşağı, böyüdən balacaq düzəlir onda. Böyüdən balacaq. Sırada ən axırıncı məzmur xəttidir. Bunu yadınıza saxlayın. Onda indi yuxarıdan aşağı gedən mi? Yox, mənim sıralama sualı ümumiyyətlə heç vaxt düşməyibdir. Amma Time-ın testində də var, görərsiniz. Orada sıralayanda da birinci mərhələ xəttini düzür. Sonra təhsil səviyyəsini düzür. Sonra sinifin sonu, sonra dərsin sonu. Bax, belə sıralama. O deyirik, ağa deyir, sürdəriyə, sürdəriyə. Biz də olanın dediyinə gedirik daha, belə deyək. Aha, yaxşı. Müəllimlər, indi biz nə edirik? 50 sualımızı işləmişdiniz, düzü? 50 sual idi, yoxsa 51 idi, nə idisə? 50 sual işləmişik? Əlbəttə. Ay, tamam. O, neçə düzümüz çıxdı? Yaxşı düzlər yaza bildik, yoxsa yox? Məsələn, mən Aygün müəllimə 10 dənə səhvim çıxıb. 50 dənə. Amma indi burada elə... Müəllimə, deyilmə sizin. Amma elini başlı elə döktü. Yox, müəllimə, sizin faizinizin 80%, orada 3-4 dənə kənar sualı var idi, 2 dənə zət belə də. O şeydir, təfəkkürün növünə aid idi, məntiqi təfəkkür də sizlə keçməmişdim. Sonra, sizin göstəriciniz 80%, bax, sizi belə yoxluyun da, müəllimə. Deməli, əgər bir testdən 50 sualdan 90 plus nəticə yığırsınız da, faiz olaraq, onu bilin ki, hə, normaldır. Yox, 80 və ya 80-dən aşağıdır da, birinci hələ tam ürək atan deyil. Yaxşı, müəllimlər. Məlumə, mən də 50 sualdan 12 səhvim var idi. 12 səhv? Pis deyil, məlumə. Hələ iş bizim pis deyil. Amma inşallah ki, biz bunları dəfələrlə təkrarlayandan sonra Allahın izniylə kitabı bitirək, bir də möhtəşəm testlər işləyəndə. Oradakı sualların həqiqətən əksəriyyəti çox ağır idi. Özdə mən onları götürmüşdüm, bəzilərini demək olar ki, yəni bugünə qədər bilgə düşmüş, etikasiyaya düşmüş suallar var idi orada. Hiss elədiniz o suallar tanış gəlmədi sizə? Bəzi uşaqlar var idi, çatır idi. Hə, bax, onlar miqdə sertifikasiyada, iqzalənin sertifikasiyası olmuşdu. Fikirləşmək lazım idi, mən də. Hə, mən ona görə müəllimə, inansın ki, o sualları tapana qədər nə qədər əziyyət çəkdi. Telegramdan tapdım ki, yəni bizim bu keçdiyimiz 4-5 mövzuya aid, mən sırf qəbul sualları tapdım da sizə. Başa çıxdınız necə? Onları araşdırıb tapdım, çıxdım ortaya. Məncə qəşək də sualları idi, həqiqətən. Qəşək ağır əslində, müəllimə, sualı mənim, məsələn, mən sizə sınaqlar atırdım, 20 sual, onu özüm tərtib elədiklərim idi. Amma bu araşdırdıqlarım həqiqətən çox çətin idi, onu araşdırıb tapmaqda. Amma mənə gəlir ki, çox da qəşəng bir keyfiyyətli bir sınaq alındı. Eybi yox, ağırdır, ağır sual da görürüm. Mən sizə aladı basan suallarını aparmayacağım çoxda qədər. Aha, deməli, müəllimlər, gəlin belə eləyək. Belə eləyək. Amma məsləhət sizindir. Təzə dərsi keçim. Təzə dərsi keçim. Onun video izahı var YouTube-da. Onu da atacam qrupa. Təzə dərsi keçim. Sınaqların izahı, 50 sualın izahı. İnşallah 4-cü gün təhsildir də. Onu sizə bir ara vaxt eləyim, çəkim atın mı qrupa? Nə deyirsiniz? Atsaz daha yaxşı olar. Olar müəllimə. Mən də səliqə ilə qulaq asarsınız, keçək. Hə? Səliqə ilə keçək qulaq asarsınız, bir də səhvlər bizə. Amma bu sınaqları itirməyin. Axıra yaxın bunlara bir də baxacaq. Yəni, silib eləməyik. Məlumə, amma elə bir ki, orada bəzi suallarda səhvlik var da. Yəni, siz onu təmiz izah eləyəcəksiniz, orada baxaq deyirsiniz. Bəli, bəli, mən deyəcəm ki, məsələn, burada, məsələn, orada məlumə var idi bir dənə sualda uyğunsuzluq var idi ki, təhsilin formalar, təhsil almaydı nə idisə, bax, orada bir dənə uyğunsuzluq var idi. Bax, onu görmüşdüm. Aha, bir qədərik müəllimə. Sonra, yaxşı, gəlin müəllimlər bizdə təhsilə aid sənədlər, ümumi müddəalar. Aha, bunun PDF-ini də atacam sizə. Bir də dərsin izahını atacam. Amma indi də yenə canlı-canlı qoyun, bir izah edeyim. Müəllimlər, müəllim etik davranış qaydalarını verməyəcəm. Niyə? Çünki müəllimin etik davranış qaydalarının bir-bir açmalarını bilməlisiniz. Məsələn, vicdanlıq nədir? Qaranqoyanlıq nədir? Arzu xanım, xarş edirəm, dərs izah edirsiniz. Bu səslər qarışıq, hamı səsən bağlısı olar, zəhmət olmasın. Mən bağlayacam onsuz da, müəllimə, ümumidən bağlayacam. Hələ mən söhbət edirəm. Yəni, burada mən, məsəl üçün,
dinamiki burada işarə var. Onu basan kimi sizin səsləriniz dayanacaq, ancaq mənim səsim gələcək. Narahat olmayın. Deməli müəllimlər, müəllimənin etik davranış qaydalarını saxlayıram, çünki o özü qəşəng dərin mövzudur. Onu ayrı keçəcəm. Mən sizə keçirəm indi. Deməli, təhsilə aid sənədlər ümumi müddəalardan başlayıram. Kənar səsləri bağlayıram. Sadəcə siz orada bir dənə mənə yazarsınız. Görün mənim səsimi eşidirsiniz yoxsa yox. Yaxşı? Mənim səsimi eşidirsiniz müəllimlər? Bir dənə orada alt yazı yazın görüm. Eşidə bilirsiniz? Bir dənə mesaj yazın. Bax mən sizin səsinizi deaktiv elədim burdan. Aha, gözlüyün indi səs açım. Müəllimlər, siz məni eşidirdiniz elə? Mən sizin səslərinizi bağlamışdım. Aha, ala. Yes. Bəli, müəllim. Deaktiv elədim indi mən sizi. Ancaq mən danışıram. Deməli, müəllimlər, ümumi müddəalar nə idi? Təhsilə aid sənədlərdə. Bax, məsəl üçün, orada deyir ki, tam ki, dövlət standartları aşağıdakıları müəyyən edir. Ümumiyyətlə, dövlət standartları aşağıdakıları müəyyən edir. Sizə sual düşə bilər ki, hansıları dövlət standartları? Dövlət standartları deyəndə, sənədlərə aid ağımızın nə gəlirsə olan hamısını deyə bilər. Məsələn, təhsilin məzmunudur. İdarə olunmasıdır, sonra təşkilidir, infrastrukturdur, maddi texniki bazadır. Bunları, məsələn, öyrənəcəksiniz. Amma indi gəlin bunları necə ayırt edək. Mikçilərə əsasən infrastruktur maddi texniki bazadan çox sual düşürdü vaxtı ilə. Amma son vaxtlar o sualları yığışdırdılar. Amma yenə də gəlin bilək. Bax, təhsilin məzmunu deyəndə mən bilirsiniz nə başa düşürəm. Yəni, oxuyacaqsınız, o dərsi izah eləmişəm. Sadəcə bunu lor dildə belə yada saxlaya bilər. Təhsilin məzmunu deyəndə sanki direktordan soruşurlar ki, məktəbdə nə edirsiniz, nə iş görürsünüz? Direktor deyir ki, şagirdləri belə yetişdiririk, təlim nəticələri belə olur, məktəbimizdə falan işlər görülür, təhsilin səviyyəsi bu dərəcədədir. Yəni, təhsilin məzmunu deyəndə sanki direktordan soruşurlar ki, məktəbiniz nə haldadır, nə formadadır. İndi səsləri açıram, müəllimlər. Səsi açıram. Zəhmət olmasa, zəhmət olmasa. Siz 1-1-4-ü danışırsınız da yəqin. Azərbaycan Respublikasının bu təhsilin dövlət standartlarını. Bəli, buyurun. Aha, müəllimə, indi deyin görüm. Təhsilin məzmunu deyəndə, oru dildə yadınızda qaldı mı ki, təhsilin məzmunu deyəndə elə bilin ki, direktor məktəbi tərifləyir. Məktəbdə nə başlığı hamısını danışır. Bəli, müəllimə, bəli. Məzmunu? Bəli. Sonra getdiklə, ümumi təhsilin idarə olunması. Səsi bağlayıram. Ümumi təhsilin idarə olunması nədir? İdarə olunma deyəndə mənim ağlıma direktor gəlir, başqa biri gəlmir. Yəni, məktəb nəfər idarə olunur? Hesabatlılıq var. İnkişafın monitoringi prinsipi var. Bir də məsuliyyətin bölüşdürülməsi. Hesabatlılıq nədir bilirsiniz? Bax, direktor öz başına işləmir ki, məktəbdə o harasa hesabat verir, nə bilim, hansısa təhsil idarəsinə, təhsil idarəsi nazirliyə hesabat verir. Bu hesabatlıqdır. Bu hesabat olmasa, heç kim məsuliyyətlə işləməz. Məsələn, müəllimlər sinif rəhbərinə hesabat verirlər. Məsələn, kimya müəllimi, biologiya müəllimi sinif rəhbəri çağırır, deyir ki, ay müəllimlər, mənim bu şagirdlərim necə oxuyur? Deməli, hamı bir-birinə hesabat verir. Bəs yaxşı, məsuliyyətin bölüşdürülməsi nədir? Bütün məktəbi müəllimlər bir direktor idarə eləmir. Məktəbi müəllimlər də idarə edir, direktorun köməkçisi də var idarə edən, yəni hamı bir-birinə kömək olaraq məktəbi idarə edirlər. Bu nədir? Məsuliyyətin bölüşdürülməsi. Məsələn, təsəvvür ki, məktəbdə bir tədbir keçirilir, riyaziyyat müəllimə deyirlər ki, sən bu işi gör, o birinə deyirlər, sən bu işi gör. Yəni, məsuliyyətin bölüşdürülməsi budur. Sonra gəlir nə? İnkişafın monitoringi. İnkişafın da monitoringini belə yadınızda saxlayın ki, məktəbə yoxlama gəlir. Yoxlayırlar ki, görək bu məktəbdə inkişaf necədir? Yəni, sanki təhlil eləyirlər də ki, görə sanki, məsələn, keçən il bizim məktəbdən neçə nəfər ali məktəbə daxil oldu? Bu il neçə nəfər ali məktəbə daxil oldu? Sanki izləyirlər, monitoringi eləyirlər. İndi səsləri açıram, müəllimlər. Səsləri aktivləşdirirəm. Deyin görün, idarə olunmanı, ümum təhsilin idarə olunması başa düşdük mü? Bəli, müəllimə. Bəli. Ay, sağ olun. Deməli, ümumi təhsil məzmunu deyəndə direktor məktəbi tərifləyir. Ağlınıza gələn nə gözəl sözlər varsa məzmuna daxil edəcəksiniz. Sonra, ikincidə gəlir təhsilin idarə olunması. Hansı prinsiplərdir? Təsərrüfatın direktor, ağlınıza direktor gəlsin. Nə edir?
məsuliyyəti bölüşdürür. Deyir filancəs, filancəs, sən bu işləri gör. Məsuliyyətin bölüşdürülməsi. İnkişafın monitoringi, direktor özü də bütün sinifləri gəzib yoxlamırmı ki, görəsən, bax, burada inkişaf nədən əzədədir? Keçən il bu il bizim məktəbimiz necə qabağa getdi, yoxsa nə bu inkişafın monitoringi? Bir də ki, hesabatdır. Hamı bir-birinə hesabat verir. Məktəbdə də elədir da, hamı bir-birinə hesabat verir. Müəllimlər sinif rəhbərinə, sinif rəhbəri direktora, direktor təhsil idarəsi, nazirliyə. Aydın oldu mu müəllimlər? Bəli, müəllimlər. Yadda qaldı, bəli. Sonra gəlir müəllimlər, maddi-texniki tədris bazası. Maddi-texniki tədris bazası deyəndə məktəbi açsınız, daxil olunuz içəri. Laboratoriyalar, kitabxanalar, parta, müəllimlər üçün mebel avadanlıqları, şagirdlər üçün mebel avadanlıqları, kitabxanalar, laboratoriyalar. Bunlar hamısı maddi-texniki tədris bazasına gedir. Sonra gəlir, məsələn, burada var ədəbiyyat fondu, bunları dedik. Əyani vasitələr, məsələn, audio-video vasitələr, məsələn, sinifdə tutalım ki, elektron ürsə varsa, nə bilim, projektorlar varsa, bunlar hamısı infrastruktur, daha doğrusu maddi-texniki baza sayılır. İndi müəllimlər, əgər mənlə razısınızsa, hamınız qarışdırırsınız maddi-texniki tədris bazası ilə infrastrukturu qarışdırırsınız. Razısınız mənlə? Qatıb qarışdırırıq elə. Şəxsən mənim özümdə qarışdırırdım ki, bunlar oxuşurlar. İnfrastrukturun biz adını qoyacaq varladım. Varladım niyə? Bax, indi deyəcəm sizə. Burada yazılıb ki, deyir ki, təhlükəsiz təhsil şəraiti. Təsəvvür edin ki, telexlərin interləri var. Varladamdır, bax. İnfrastruktur deyəndə varladam yadınıza salın. Təhlükəsiz təhsil şəraiti. Pedagoji kadrlarla təminat. Təhsil fəaliyyəti zəruri imkanla malik binalar. Yardımcı binalar, qurğular, yardımcı varlıların olur, həyətində bir ev olur, orada bir ev olur, belə yadda saxlayın. Sadə idman, balaca idman zalları olur mu onların? Bəli, olur. Sonra təlim meydançaları olur mu? Sonra qəşək kombiləri olur, su, elektrik, bunları yadda saxlayın, internetləri olur. Düzdür müəllimlər? Deməli, infrastruktur deyəndə varlıdan yadınıza düşəcək. Təhlükəsiz təhsil şəraiti, ondan sonra əlavə idman, xırda idman deməli zalları, sonra su, elektrik, daha sonra internet. Bunlar gördünüzsə birinci varlıdan kimdir? İnfrastruktur. Yadda qalar? Sadə idman zalı deyəndə yadınıza düşsün infrastruktur. Müəllimlər yadda qaldı. Yaxşı getdik. Sonra müəllim gəlir, ümumi təhsil sistemində təhsil verənin keyfiyyət göstərici. Yəni, bir müəllimi, bax, onu oxuyarsınız, dərsə də qulaq asarsınız. Bir müəllimin keyfiyyət göstəriciləri nədir? Müəllim haqqında ağlınıza gələn ən müsbət şeylər. Normal dərs keçmək, şagirdlərinə bilik bacarıq və vərdişlərin ötürülməsi, aşılanması. Hamısı nəyə gedir? Müəllimin keyfiyyət göstəricilərinə gedir. Təlim tərbiyəsi. Bəli, təlim tərbiyə ilə məşğul olun. Bunlar hamısı müəllimin, deməli, keyfiyyət göstəricilərinə gedir. Sonra müəllimlər gəlir, deməli, nə? Ümumi təhsil biləsində təhsilənlərdə formalaşdırılan səriştələr. Bax, bu düşən suallardır və bunu belə öyrənəcəksiniz. Deməli, nələrdir? Bax, deyəcəm indi sizə. Səriştələr hansıdır? Yəni, məktəbdə uşaqlara hansı səriştələr öyrədirlər? Var təfəkkürlə bağlı, beyinlə bağlı səriştələr var. Uşağın beynini işlətmək üçün məktəbdə öyrədirik də, qəşəyin üsullar öyrədirik, yollar öyrədirik. Təfəkkürlə bağlı səriştələr. Sonra var fəaliyyətlə bağlı səriştələr. Bir də var, deməli, orada gedirdi dəyərlərlə bağlı səriştələr. Aha, müəllimlər, gəlin bunları bir-bir açaq tökək. Dəyərlərlə bağlı səriştələr nədir? Hər kəs öz milli kimliyini dərk edir. İlqi ayrı seçkiliyə hörmət edir. Bu nə deməkdir? Məktəbdə bir, belə deyək də, Afrikalı da təhsil ala bilər. Biz onlara dərisinin rənginə görə lağ eləməli deyilik ki. Yəni, dəyərlərə hörmət etmək lazımdır. İlqi ayrı seçkiliyə hörmət. Bu oldu nə? Dəyərlərlə bağlı səriştələr. Məktəbdə şagirdlərinizə öyrətmirsiniz müəllimlər bunları. Öyrədirik də, düzdür? Bu dəyərlər ölkəmizə, vətənimizə, xalqımıza hörmət etməyi öyrətmirikmi? Öyrədirik. Deməli, bu dəyərlərlə bağlı. Sonra uşaqlarda biz nə öyrədirik? Deməli, fəaliyyətlə bağlı. Fəaliyyət bilirsiniz nədir? Fəaliyyəti belə yadda saxlaya bilərsiniz. Mən əslində bunu belə öyrədə bilərəm bax sizə. Bax, təfəkkürlə bağlını gəlin birinci deyək. Təfəkkür odur ki, beyin.
beyinlə bağlı. Gözəl beyni var bunun. Yaradıcılıq eləyir. Bax, təfəkkürü normal işləyən şagird yaradıcılıq eləyəcək. Kimisə tənqid eləyəcək. Tənqid etmək hər adamın işi deyil ki. Gələk bir qəşək bunun təfəkkür tərzi olsun ki, kimisə tənqid eləsin. Sonra var problemi həll elə. Beyni olan şagird problemi həll elə. Beyin dediyim doğru dildədir ha, müəllimlər. Beyin o, hamıda olan beyindir. Sadəcə bu, bilirsiniz nədir, təfəkkürlə bağlıdır da. Belə yada saxlayaq. Sonra qərar qəbul etmək. Belə deyək də, təfəkkürü gücdə olan şagird qərar qəbul eləyəcək. Təfəkkürü gücdə olan şagird, belə deyək də, nəyisə problem həll eləyəcək. Razısınız məndən? Bir də ki, müstəqil öyrənmə. Müstəqil öyrənmə, başı olan uşaq müstəqil öyrənir də, müəllimlər. Razısınız? Bəli, müəllimə, bəli. Deməli, biz məktəbdə şagirdlərə hansı səriştələr öyrədirik? Təfəkkürlə bağlı, fəaliyyətlə bağlı, dəyərlərlə. Birinci uşağın beyinli yetişdiririk. Bax, belə yada saxlayın. Birinci beyindir. Sonra fəaliyyətdir. Onları öyrədib həyata hazırlayırıq. Sonra dəyərlərdir. Ən əsası dəyərləri aşılayırıq. Fəaliyyətlə bağlı dedik. Fəaliyyəti deməli, daha doğrusu biz dedik təfəkkürü, indi keçirik fəaliyyətə. Fəaliyyəti deməlisiniz, müəllimə. İndi müəllimə, bunların feillərini əzbərləməyəcək. İndi görəcəksiniz, mən orada video dərsdə izah eləmişəm. İnanın, bax, feilləri göstərim sizə. Bax, bir tondur müəllimlər. Öyrənsəz yadınızda qalmayacaq. Baxın. Valla çox müəllim deyir ki, bunu öyrənin, amma lazım deyil. İndi görün, mən nə deyəcəm. Bax, təfəkkürü başa düşdüyü ki, beyni işləyən uşaq problem həll eləyəcək. Sonra nə edəcək? Əməkdaşlıq eləyəcək, əməkdaşlıq yox, problem həll eləyəcək, tənqid eləyəcək, qərar qəbul eləyəcək. Düzdürmü? Bu beyni işləyən şagirddir. Cədvəldə görəcəksiniz. Bax, məsələn, yazılıb təfəkkürlə. Problemin həlli ilə bağlı ehtimallar irəli sürür. Bayaqları mən nə dedim? Deməlimmi ki, başı işləyən şagird eləyə bilər bunu? Elə müəllimlər? Bu boyda feili əzbərləməyə sizin vaxtınız olacaq? Yox. Amma bir dənə dərk öyrənmək təfəkkürlə bax. İndi sonra yazılıb ki, problemin optimal həlli yolunu axtarır. Problemin optimal həlli yolunu axtarırsa, bu şagirdin beyni işləyir. Təfəkkür. Razısın? Sonra deyir ki, qiymətləndirmə zamanı dəlillərə və dəyərlərə əsaslanır. Dəlillərə əsaslanır, dəyərlərə əsaslanır. Bu şagirdin başı işləyir də. Tənqidi təfəkkür deyilmi? Başı işləyir də bunun. Sonra fikrini əsaslandırmağı bacarır. Təfəkkür deyilmi bu? Ay, sağ olun. Bəs yaxşı, fəaliyyətlə bağlı səriştələri necə öyrənək? Bax, yazıq ünsiyyət. Fəaliyyəti mən belə yadda saxlayaram. Balaca uşaqdır, göndəririk məktəbə. Məktəbə. Birinci nə edəcək məktəbdə? Ünsiyyət quracaq uşaqlarla. Sonra onlarla əməkdaşlıq edəcək. Sonra məktəbdə bunlara kompüter öyrədəcəklər. Sonra müəllimlər informasiya savadlığı öyrədəcəklər. İnformasiya savadlığı. Bir də var maliyyə savadlığı. Deməli, belə eləyək. Uşaqlar məktəbə getdilər, ünsiyyət qurdular, əməkdaşlıq elədilər. Əllərinə bir telefon aldılar, rəqəmsal savadlığı öyrəndilər, kompüteri öyrəndilər. Bir də başladılar uşaqlar öz aralarında qəşəng biznes qurmağa. Bura qədər də məndən razısınız? Baxın, fəaliyyətlə bağlı. Uşaq balaca vaxtı ünsiyyət qurdu, getdi məktəbə əməkdaşlıq elədi, telefon aldı, deməli, bunun informasiya savadlığı oldu, texnoloji savadlığı oldu. Sonra uşaqlar biznes qurdular. Yada qalar məncə. TikTok açdılar, nəsə bir biznes qurdular orada. Orada balaca-balaca uşaqlar elə qəşəng nəsə maraqlı ideyalar var. Eləsi var, rəsim əsərləri çəkir. Mənim bir şagirdim var, 5-də oxuyur, elə qəşəng rəsimlər çəkir, TikTokda da satır onları. Məsələn, var da, xaricində də var belə şeylər. Sosial şəbəkələr üzərində satış eləyirlər. Yəni, bunu belə yadda saxlaya bilərik. Müəllimlər, sonra gəlir dəyərlər. Dəyərlər də dedim, irqi, ayrı, seçkiliyə hörmət edirsən və hər kəsin vətəndaşlıq borcu var, ona riayət edirik. İndi mən sizə buradan, müəllimlər, amma əl qaldırın. Nulufar müəllimə əl qaldırıb sual verəcəm. Feilləri öyrənmədən biz səriştələri öyrənəcəyik. Nulufar müəllimə, hansı səriştələr var idi? Hansı səriştələr var idi? Kompetensiyaları deyirsiniz, bilik, bacarıq, fəaliyyət. Yox, fəaliyyətlə bir də dəyərlər. Ay, sağ ol. Təfəkkür, uşağın beyni yetişdiririk, fəaliyyət, bir də dəyərlər. Yaxşı, mən sizə deyəcəm, siz mənə deyəcəksiniz, bu fəal hansı səriştənin növüdür? Bax, oxuyuram. Kim mənə deyə bilər? Bu suala kim əl qaldırır? Bəli, buyurun. Növfər mənimə, yaxşı, sizə sual edəm.
Mənim, deyirəm ki, ifadə edən ilkin istifadə bacarıqlarını nümayiş etdirir. İKT. Sizcə hansı səriştədir? Texnologiya. Hansı səriştədir? Fəaliyyətlə bağlıdır. Mənim, fəaliyyətlə bağlıdır. Təfəkkürlə bağlıdır, yoxsa dəyərlidir? Şəxsiyyət. Məlumə, yox. Fəaliyyətlə bağlı səriştə. Mən bu prinsipdən danışmıram. Mən prinsipdən danışıram. Səriştə məlumə. Məlumə, təfəkkürlə bağlıdır. Yox, baxın, İKT bacarığı varsa, İKT fəaliyyət. Fəaliyyət. Fəaliyyət dedim, axı, məktəbə getdilər, telefon aldılar. Düzdür, məktəbə gedəndə uşaqlara telefon aldılar. Yaxşı, ana dilində və xarici dildə ünsiyyət qurur. Bu hansıdır? Dəyərlər. Yox, ana dilində ünsiyyət qurur. Fəaliyyət. Fəaliyyət. Ünsiyyət qurur. Göndəririk məktəbə, əməkdaşlıq edir. Sonra orada telefon alırlar, başlayırlar. İnformasiya savadlığı əldə edirlər. Axırda da sahibkarlıq, biznes qururlar. Fəaliyyət savadlığı yaranır. Yaxşı, oxuyuram deyilsin mənə. Amma bir nəfər desin. Kim daha cəsarətlidir? Kənar müəllimə səsləri bağlasın. Kim daha? Aha, yaxşı. Sevinç Babayeva. Sevinç müəllimə, deyin görüm. İnformasiyanın xassələrini nəzərə almaqla onu emal və istifadə edir. Bu, onlar fəaliyyətdir. Ay, sağ olun. Yaxşı, mədəniyyət fərdi barədə məlumatlıdır. Mədəni müxtəlif. Dəyər. Ay, yaşayın. Super. Sonra, pul və qənaət barədə məlumatlıdır. Pul. Maliyyə. Fəaliyyət olar. Ay, sağ olun. Maliyyə. Dediyi bax, fəaliyyəti yenə deyirəm. Dəfələrlə deyirəm. Uşaq beləcə vaxt ünsiyyət qurdu. Məktəbə göndərdi, əməkdaşlıq elədi. Telefon aldı, informasiya topladı. Sonra nə elədi? Maliyyə də barədə, axırda bəli. Ay, sağ olun. Bəli, fəaliyyət. Bax, görürsünüz mü? Məlumə, mən məsləhət görmürəm feillər əzbə, dərk eləyin. Sonra, indi bir deyəcəm, kollektivdə işləməyi bacarır. Kollektivdə işləməyi bacarır. Təfəkkür. Yox, fəaliyyət. Fəaliyyət, düz deyir, fəaliyyət. Təfəkkürün nə dəxli var, beyin işlədirəm, bəyəmə. İndi də dini başlamışım. Yox, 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 öz öyrənmə fəaliyyətini müəyyənləşdirə, istiqamətləndirə, tamamlaya bilir. Bu təfəkkür, təfəkkürlə gəldin ki. Ay, təfəkkürlə. Mən bilirəm ki, mən necə yaxşı öyrənə bilərəm. Yaxşı. Sonra, problemli situasiyalarda emosional sabitlik nümayiş etdirir, problemi konstruktiv şəkildə həll edir, problem həll edir. Uca problem həll edirsə, təfəkkürü var ki, həll edir. Deyin, ay, super. Məlumlər, başa düşə bilirik. Səxinci sualınızın cavabı nə oldu? Nulufər müəllimə, bayaq ki, fəaliyyətlər, deməli, nə idi? Fəaliyyətlə bağlı səriştələr idi, dəyərlərlə bağlı idi, bir də ki, təfəkkürlə bağlı idi. Bax, o idi, mən sizə sual verdiyim o idi. Siz müəllimə, şeylə qarışdırdınız, kurikulumun prinsipləri ilə qarışdırdınız, mən prinsipdən danışmırdım. Bəli, indi hal-hazırda gördüm, hə, gördüm onları. Hə, başa düşdünüz mü müəllimə? Yaradıcılıq, kreativlik, tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə, müstəqil öyrənmə. Ay, sağ olun. Təfəkkürlə bağlı. Bəli, bəli. İndi mən onu bağlayayım. Məlumə, kitabı bağlayın, xahiş edirəm. Biz əzbərçiliyə meyil eləmirik. Sadəcə mən buradan suallar verirəm. Məlumə, Nurafer müəllim ilə əzbərçiliyəcə meyil eləyir. Yox, yox, o qəşək dərk edir. Sadəcə maraqlıdır kitabdan oxusun. Yox, Nurafer müəlliməsində çox qəşək təfəkkürü var. Sadəcə hər şeyə ciddi baxan adamdır. Həqiqətən, siz onu tanımırsınız. Mailə gəlir ki, o ilə kitabdan deyir. Yox. Yəqin kitab var. Yox, kitaba baxmağı sevir. Amma ki, mailə gəlir ki, o, yox, normal bilir ki, özü üçün öyrənir. Yaxşı, dişim mənə cavab verər, Nurani müəllimə əli qaldırır. Nurani müəllimə, zəhmət olmasa deyin görür, bax. Qorxu büdcəsindən səmərəli istifadə edir. Bu nədir? Səmərəli istifadə edirsə fəaliyyətlə bağlı olar yəqin. Yoxsa, yox, təfəkkür edir. Yox, maliyyədir də, müəllimə, pul söhbəti varsa maliyyədir. Fəaliyyətdir bu da. Müəllimə deyir, fəaliyyətlə bağlı. Pul söhbəti varsa bilin ki, maliyyəyə gedir, maliyyə də gedir fəaliyyətə. Yaxşı, səmərəli istehlak davranışı nümayiş etdirir, resurslardan qənaətlə istifadə edir. Qənaətlə istifadə edirsə, deməli o... O belə fəaliyyət olar da. Maliyyədir mi? Fəaliyyət. Maliyyət də fəaliyyət.
hələ də dərk edir. Bəli, bəli. İqtisadi layihələr qurur, sahibkarlıq ideyaları irəli sürür. O təfəkkürdür. Yox, sahibkarlıq sözü var. O da maliyyətdir. Sonunda biz nədir? Maliyyətdir. Maliyyətdir, bəli, biznes qurur, sahibkarlıq eləyir. Dost ideyası irəli sürür. Sadəcə biznes sözü varsa, iqtisadi layihə sözü varsa, pula qənaət sözü varsa, pula qənaətin yollarını bilirsə, pul söhbəti varsa birinci maliyyədir. Başqa bir şey yoxdur. Yaxşı? Sonra. Allah. Aha, mühsət etiketlərini rəayət edir. Necə bir də deyin, yaxşı işlədir. Ünsiyyət etiketlərinə rəayət edir. Onda dəyərlərə hürmət etmək. Ünsiyyət. İnsiyyət, fəaliyyətdir, fəaliyyət. Fəaliyyətdir, uşaq balada vaxtı danışırıq, sonra göndərirəm də məktəbə. Danışmayan uşaqlarını göndərirəm. Ünsiyyət etiketlərinə rəayət edir, bilirsin nə deməkdir, müəllimə. İnsan özündən böyük insanlardan səs tonunu qaldır. Məsəl üçün, biri var ki, bayaqlar oğlum məndən soruşdu ki, mama fir eləyə bilirsin, indi gördünüz mü, necə hər cavab verdim ona. Burada siz də qorxdur. Bax, o düzgün deyildi. O zaman olma sadəcə bəldir, deyə bilər. Bu sadəcə gəlir, mənim belə son hafta girib vurur-vurur. Səndəcə. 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 Bir insan emosiyalarına hakim olabilir. Yok efendim. Ben de maksimum derecede sahip olurum. Bir var mı? Sayılır değil mi? Benim indirdim cinatına. Derse teze koştum. Adam da sonucu ki ben önce cipsi pişirebilirim. Ben de derim attı cipsi vaxtı da derste yandım ben bu Ben de bizimle gülme. Geçen de ben bir dersin malmamızı kim yedi? Bir de o defteri bana getir. Burada korktum dedim. Ay malma. Siz anlamayın ben aramı size. Şükürüm. Tamam. Yapın. Sağ ol verim. Arada dedik güldük. Keyfimiz açıldı. Kenar sesler bağlayın. Fark edirəm. Deməli, öz öğrenme faaliyetinin keyfiyyətini qiymətləndirir. Öz öyrənmə fəaliyyətini. Təfəkkür. Sonra, sual verirəm. Öz hüquqlarını və vəzifələrini bilir. Digər insanların hüquq və vəzifələrinə hörmət nümayiş etdirir. Onda dəyərlər. Dəyərlər. Ay, salın. Nə ola, kənar səsləri bağlayın da. O şaq, şu qazan səsləri, Allah haqqı gecə də yatırım, qulağıma qazan səsləri gəlir. Sonra. Gəldi nə? Şəxsi məsuliyyətini dərk edir. Dərk edirsən də təfəkkürlə bağlı. Yox. Şəxsi məsuliyyətini dərk eləmək dəyərdir. Hər kəsin şəxsi məsuliyyətləri var. Hər kəsin özünə məxsus məsuliyyətdə bu dəyərdir. Yaxşı. Davranış mədəniyyəti haqqında məlumatlıdır. Nədir müəllimə? Davranış mədəniyyəti haqqında məlumatlıdır. Dəyərlər. Yaşadığı bölgə və ölkə haqqında məlumatlıdır. O da dəyər. Aysa. Dövlət rəmzlərini tanıyır. O da dəyərlər. Sonra Azərbaycançılıq ideallarını mənimsədiyini nümayiş etdirir. Qərar qəbul edir. Ay, sağ ol. Məlimə, görürsünüzmü ki, yəni əzbərləmədən kurikulum öyrənmək olar əslində? Olar olmaz. Olurmuş. Niyə olmasın? Əzbərləməyəndə yadda qalır. Ay, məlimə, valla bu boyda cədvəli, inanın, mən cavan adam, mən əzbərləyib yadımda saxlaya bilmərəm. Sadəcə dərk edəcəm. Yəni, məntiqlə. Başqa yolumuz yoxdur. Bu boyda şey, feyilləri çalışdıracaqsınız. Qarışdıracaqsınız, amma belə olanda yox. İndi məsələn, mən bir nəfərə sual verəcəm. Məsələn, Aygün müəllimə, Aygün Rəşidova. Bir dənə səsinizi açın, zəhmət olmasa. Aygün müəllimə. Aygün müəllimə sual verəcəm. Görüm, dərsi başa düşmüsünüz ya, yox. Mən nümunə olaraq bir nəfəri seçdim, ha. Sonra, bax, o biri müəllimlər mənim nəzərimdəsiz. Tamilla müəllimə cavab vermədi. Şəlalə müəllimə cavab vermədi. Sonra
Zəhra müəllimə cavab verdi. Pərvin Gəncirova, şimdi bax nəzərimdəsiz ha müəllimlər. Sual cavabda iştirak eləmədiniz. Gələn dəfə mənim qara səhma düşmüsünüz. Deməli, deyir ki, ayrı seçkiliyin yol verilməzliyini əsaslandırır. Ayrı seçkiliyin. Təşəkkür. Ayrı seçkilik. Dəyər. Mənlə bir yerdə çinlilər də oxuya bilər. Mən niyə ayrı seçkilik eləyim ki? Mənə məktəbdə dəyərlər öyrədirlər ki. Hər kəs insandır, hər kəs vətəndaşdır. Hər kəs bir ölkənin nümayəndəsidir, bir vətəndaşıdır. Dövlət maraqlarını müdafiə edir. Bu dəyər. Bu da dəyərdir. Kollektivdə bircə fəaliyyət və liderlik bacarığını nümayiş etdirir. Fəaliyyət. Yaxşı. Əsaslandırılmış qərarlar qəbul edir və nəticəsi üçün məsuliyyət daşıyır. Təşəkkürlər. Yaxşı. İnnovativ layihələr hazırlayır. Fəaliyyət. Layihə hazırlamaq hər adamın işidir. Baş olmalıdır. Qeyri-standart yanaşma nümayiş etdirir. Qeyri-standart yanaşma nümayiş etdirir. Təfəkkür. Ay, sağ olun. Təfəkkür. Mövcud olanlara orijinal əlavələr və düzəlişlər edir. Olanlara orijinal əlavə eləyir, düzəliş eləyir. Bu da beynlə təfəkkür. Ay, sağ olun. Təfəkkür. Yaxşı. Deyirəm ki, insan hüquq və azadlıqlarını müdafiə edir. Dəyər. Bircə yaşayış qaydalarına əməl eləyir. Bu da dəyər. Dəyərdir. Biz bir ölkədə yaşayırıq. Bizlə birlikdə İranlı da yaşaya bilər, Rus da yaşaya bilər, düzdür? Bəli. Aysa, məsələn, biz görürsünüz müsünüz, tolerant ölkəyi. Bütün dinlərə bizim ölkədə hörmət var. 120 dənə bizim ölkədə. Hüquq sözü varsa belə məlumə. Yəqin, o işə dəyərdir, hüquq işə. Məlumə, yox, dərk eləyin. Canım gözüm, dərk eləyin. Yaxşı, hüquq sözü varsa, bəli, əlbəttə ki, gedər dəyərə. Yaxşı, deməli, yaşadığı bölgə və ölkə haqqında məlumatlıdır. Bu da dəyər. Sağ olun. Yaxşı, kollektivdə işləməyi bacarır. Fəaliyyət. Öyrənmə mənbələrinin müşahidə, insanlar, kitablar, internet və s. ayırd edir. Ayırd edə bilir. Təfəkkür. Öyrənmə sözü varsa təfəkkür. Təfəkkür. Beyin. Qərar qəbul edir. Qərar qəbul edir. Təfəkkür. Beyin nə edir? Təfəkkür. Ay, sağ olun. Nilüfər müəllimə. Nilüfər müəllimə. Bəli, buyurun. Bəli, buyurun. Başa düşdünüz mü dərsimizi bu dəfə? Bəli, başa düşdüm səhifələr. Gördüm hal-hazırda. Mən məsələ sual verəcəm. Deməli, buyurun. Problemin optimal həlli yollarını müəyyən edir. Təfəkkür. Ay, sağ olun. Qeyri-standart yanaşma nümayiş etdirir. Təfəkkür. Bu təfəkkürlə bağlı bir şeydir. Layihə hazırlayır. Təfəkkür. Reaktiv təfəkkürdür. Ay, sağ olun. Tənqid eləyir. O da təfəkkürdür. Əməkdaşlıq eləyir. Əməkdaşlıq və fəaliyyətdir. Ünsiyyət qurur. Fəaliyyətdir. Maliyyə savadlığı var. Fəaliyyətlə bağlı. Pul əmək etməyi bacarır. Fəaliyyətdir. Ay, sağ olun. Dərs öyrəndik. Bəli. Ay, sağ olun. Müəllimə, indi keçirəm ümumi təhsilin təşkilinə dair ümumi pedaqoji tələblər. Bax, ümumi pedaqoji tələblərlə kurikulumun prinsiplərini qarışdırmayın. Pedaqoji prosesin tamlığı bilirsiniz nədir? Öyrədici, inkişaf etdirici, tərbiyə etdirici funksiyaları var. Məsələn, tərbiyə deyəndə siz elə bilməyin ki, təkcə ailədən gələn tərbiyədir. Xeyr, elmlə də bağlı tərbiyə var. Məsələn, bax, mən kompüter müəllimi, informatika müəllimi olsam, təsəvvür edin ki, Word-dən danışıram. Amma uşaqlara Word-ün necə istifadə etmək lazımdır, nə bilim, nə zaman hansı knopları basmaq lazımdır, öyrətmirəm. Deməli, mən tərbiyə eləmədim. Fikir verdiniz? Deməli, mən bu dərsdə şagirdi tərbiyə eləmədim. Pedaqoji prosesin hansı prinsipi pozulur? Pedaqoji prosesin tamlığı. Məsələn, dərsə daxil oluram, şagirdlərə dərsi öyrətmirəm. Sadəcə özüm danışıram, özüm həll edirəm. Hansı prinsip pozulur? Tamlıq. Niyə? Çünki orada nə idi? Öyrədici, inkişaf etdirici, tərbiyə etdirici.
Sonra uşaqlara ancaq asan suallar verirəm. Biraz çətin, maraqlı suallar vermirəmsə, deməli mən onları inkişaf elətdirmirəm. Yəni səviyyələrdən aşağı suallar verirəm. Təsəvvür edin, sinifdə əjdahalar var, çox yaxşı oxuyan şagirdlər, mən ancaq asan suallar verirəm. Deməli mən hansı prinsipi pozuram? Pedaqoji prosesin tamlığı prinsipini, yəni öyrədicilik eləmirəm mən burada. Sonra gəlir müəllimə təhsildə bərabər imkanların yaradılması. Bərabər imkanların yaradılması biz nədir? Varlığında uşaq oxuya bilər sinifdə, kasıbında ola bilər, sağlamlıq imkanı məhdud olan şagird oxuya bilər, digər şagirdlər də. Bərabər imkanları biz pozmamalıyıq. Bax, situasiya sualı necə ola bilər? Deyir ki, Əli valideynlərdən hər ikisini itirmişdir və müəllimə dərs vaxtı ona özəl qayğı göstərir. Onu hər zaman birinci danışdırır, onu ön sırada əyləşdirir. Deməli, burada pedagoji prosesin hansı prinsipi pozulubdur? Deyəcəksiniz ki, bərabər imkanların yaradılması. Nəyə görə? Çünki, məsələn, o şagirdi digərlərindən seçdi. Bərabər imkanlar pozuldu. Və yaxud da ki, sinifdə 10 nəfər çox yaxşı oxuyur, 2 nəfər pis oxuyur. Müəllimə summativi ancaq yaxşı oxuyanlara görə tərtib edirsə, ancaq onlarla dərs keçirsə, bərabər imkanları pozulub. Aydın oldu müəllimlər? Aydındır. Bəli. Müəllimlər, gəlin şəxsiyyət yönümlü. Şəxsiyyət yönümlü, kurikulumun şəxsiyyət yönümlü prinsipindən nə öyrənmişdirsə burada da keçərlidir. İdraki, emosional, psixomotor bacarıqların formalaşdırılması, milli bəşəri dəyərlərinin aşılanması, şagirdləri vətənpərvər yetişdirmək şəxsiyyət yönümlüdür. Müəllimlər, ən azından məntiqlə düşünün ki, şəxsiyyət nədir? Hər bir insan dünyaya fərd kimi gəlir, amma hamı şəxsiyyət deyil, razısınız? Kimə şəxsiyyət deyirlər? Düzgün insiyyatı olsun, mədəniyyətinə, ölkəsinə, xalqına, vətəninə hörmətlə yanaşan, onu adını uzaldan şəxsin şəxsiyyət deyərlər. Deməli, şəxsiyyət yönümlüyü biz bu cür dərk edə bilərik. Oldu mu? Sonra gəlin şagird yönümlüyü. Kurikulumun prinsipində şagird yönümlüyü necə öyrənmişdirsə burada dələdir. Şagirdin maraq və tələbatları nəzərə alınır. O şagirdin belə deyək də potensial imkanları üzə çıxarır. Məsələn, ola bilər ki, mən riyaziyyat müəllimiyəm, amma baxıram ki, bu şagirdim heç riyaziyyatla yaxından uzaqdan əlaqəsi yoxdur. Amma o qədər gözəl rəqs edə bilir ki, mən onun potensialını üzə çıxardaram, valideynimlə danışaram ki, qoy bunu yaxşı bir rəqs məktəbinə. Böyüyəndə də getsin xoreoqrafiyanı oxusun, yaxşı bir rəqs müəllimi olsun. Bax, görürsünüzmü, mən onun imkanını üzə çıxardıram. Bax, potensial imkanını üzə çıxarması budur. Sonra fəaliyyətin stimullaşdırılması, yox, daha doğrusu gəlir inkişaf yönümü. İnkişaf yönümü adından da məlumdur ki, şagirdləri belə deyək də inkişaf etdirməliyik. Məsələn, belə deyək də onlara həmişə zəif suallar verməyək. Biraz onları qabağa aparaq, məsəl üçün səhvləri varsa izah eləyək, inkişaf elətdirək. Başa düşürsünüzmü müəllimlər? Sonra gəlin fəaliyyətin stimullaşdırılması. Fəaliyyətin stimullaşdırılması odur ki, həvəsləndirilməsi. Məsələn, bir şagirdin bu günləri summativdən 65 bal ala bilər, amma mən onun həvəsini salmıram. Deyirəm ki, bax, gələn dəfə sən plan-plan şeylərdən, kitablardan, bu misallardan işləsən, daha yaxşı nəticə əldə edərsən. Deməli, mən onu həvəsləndirirəm, ruhdan salmıram. Hətta mən ona konstruktiv rəy verirəm. Mənimə konstruktiv rəy bilirsiniz nədir? Gələcəyə yönəlmiş rəy. Yadınıza gəlirmi? O vaxt elə müəllimlər var idi. Səhv eləyirdin, daha da danlayırdılar, başımıza bir qapaz qoyurdular, deyirdilər ki, sənən adam olmaz, yenə səhv elədin. Bax, bu keçmişə yönəlmiş rəydi və bizi fəaliyyətimizi stimullaşdırmırdı, həvəsdən salırdı bizi. Amma indi kurikulum deyir ki, şagirdi həvəsləndir. O səhv eləyə bilər, sən onu öyrət. Aydındır mı müəllimlər? Fəaliyyətin stimullaşdırılması budur, həvəsləndirirsən. Sonra gəlir dəstəkləyici mühit. Dəstəkləyici mühit deyəndə, yəni normal part olmalıdır, löf olmalıdır, nə bilim, avadanlıqlar olmalıdır ki, mən dərs keçim. Bir də müəllimlər, dəstəkləyici mühit deyəndə psixoloji sözünü yadınızda saxlayın. Psixoloji mühit. Əgər bir dərsdə psixoloji mühit pozulubsa, bilin ki, dəstəkləyici mühit pozulmuşdur. Məsələn, deyirəm ki, müəllim dərs hazır, arxada uşaqlar bir-birinə kağız atırlar. Deməli, dəstəkləyici mühit pozulub. Yəni, psixoloji bir problem var. Müəllim dərs hazır, arxadan bir şagird gülür. Deməli, dəstəkləyici mühit pozulub. Aydındır? Bax, bu psixoloji bir durum varsa, bilin ki, dəstəkləyici mühit sözü yadınıza düşəcək. Dərs keçmək istəyirəm. Lövbə normal deyilsə, dəstəkləyici mühit pozulub. Sonra gəlir müəllimlər. İnklüzivlik. İnklüzivlik bilirsiniz nədir? Bax, kurikulumun prinsipindəki inteqrativliklə inklüzivliyi qarışdırmayın. İnklüzivlik odur ki, sağlamlıq imkanları məhdud olan şagirdlər də digər şagirdlərlə təhsil ala bilərlər. Amma onun da dərəcələri var da müəllimlər. Elə
məsəl üçün onun faiz nisbəti var. Məsələn, bir sinifdə 12 nəfər sağlamlıq imkanı məhdud olan şagird, 3 nəfər sağlam şagirdi bir yerə salmırlar. Onun faiz nisbəti var. Çünki azlar çoxa tabi olur axı, onun faizi var. Həmin faizə görə bölgə aparılır və bu inklüzivliyi nəzərə alırlar. Yəni ki, məsələn, uşaq ola bilər ki, zəif eşidə bilər, amma digər şagirdlərlə birlikdə təhsil ala bilər. Bu inklüzivlikdir. Sonra gəlir müəllimlər, məktəb valideyn əlaqəsinin tənzimlənməsi, bu da adından da məlumdur ki, məktəblə valideyn əlaqəsi mütləq şəkildə sıx əlaqə olmalıdır. Müəllim, şagird, valideyn, belə deyək də, üç bucağı qorunmalıdır. Yəni, üç bucağı qorunmaq lazımdır. Üç bucağı qorunmazsınız, valideyn bütün gün gələr sizinizə davaya. Siz valideynin daim əlaqə saxlamalısınız, övladı haqqında məlumat verməlisiniz. Məsələn, övladına çoxlu kilər verirsinizsə, bir zəng vurun, deyin ki, ay valideyn, sizin övladınız çoxlu iki alır, oxumur. Çünki sabahlar o valideyn gələr. Sizi haralara şikayət edir ki, filan müəllimə mənim övladımın ki yazır, qərəzliyi var. Ona görə də siz o üç bucağı elə qorumalısınız ki, gedib sonra axırı pis belə deyək də, nəticələnməsin. Sonra, ümumi təhsil sistemində şagird nailiyyətinin qiymətləndirilməsi və monitoringi, bu da adından da məlumdur ki, şagirdin nailiyyətini qiymətləndiririk. Qiymətləndirmənin növləri var, məktəb daxili qiymətləndirmə var, müəllimlər. Məktəb daxilində hansı qiymətləndirmə var? ÇSQ var, summativ var, diagnostik var. Məlumat. Summativ bölmənin sonunda keçirilir. Məsəl üçün, mən tutalım ki, natural ədədlər bölməsini keçmişəm, hansı bölməsini, oradan artıq summativ salıram. Sonra gəlir formativ. Formativ bilirsiniz nədir? Şagirdi olduğu yerdən uşağı yerə aparır. Elə bir uşağı inkişaf edir. Onun qiyməti jurnala yazılmır. Formativ jurnala yazılır, amma əsl jurnala yazılmır. Diagnostik də bilirsiniz nədir? Şagird məktəbdən başqa məktəbə tərk eləsə, getsə təzə məktəbə, yaxud məktəb təzə açılanda diagnostik edirlər ki, görəsən şagirdin hal-hazır ki, bilik səviyyəsi nə dərəcədədir? Vəziyyətimiz. Məsələn, qiymətləndirmə var, məktəb daxili qiymətləndirmə var, milli qiymətləndirmə var, beynəlxalq qiymətləndirmə. Beynəlxalq qiymətləndirmə bütün ölkələr arasında aparılır. Yəni, məsələn, yoxluyla görürsən, Azərbaycanda, Türkiyədə, nə bilim, Amerikada təhsil səviyyəsi nə dərəcədir? Bütün ölkələrdə. Milli qiymətləndirməsi odur ki, yadınıza gəlir, o vaxt keçirdilər, 3 ildən bir olur deyəsən. 3 ildən bir də səhv etmirəmsə. Bütün ölkələrdə, məsələn, Axsafada da oldu, Qazaxda da oldu, Bakıda da oldu, Tovuzda da oldu, hər yerdə keçirildi də, bütün məktəblərdə ölkədə bir gündə milli qiymətləndirmə oldu müəllimlər. Bu da oldu milli. Məktəb daxili qiymətləndirmədir. Məktəbə daxil olur hansı qiymətləndirmə var? Formativ var, summativ var, böyük summativ var, sonra diaqnostik var, bu da bunlar. Aydın oldu mu müəllimlər? Aysan, müəllimlər, müəllimlərin etik davranış qaydalarını keçmirəm, onu ayrı keçəcəyik. Yaxşı, indi deyin görüm, bu günkü dərsinizdən narazılığınız var mı? Bunun izahını da göndərəcəm. Sadəcə mən həm dərs başlayanda da sizə söz verdim ki, dərs vaxtı izah edəcəyim. Niyə? Çünki məsuliyyət də olur. Hamınız onda məsuliyyət olursunuz. Yaxşı? Yaxşı. Dərsi dərs öyrəndik, xeyirlər öyrənmədik, əzbətli öyrənmədik ki. Xeyr müəllimə. Xeyr müəllimə. Bu asandı, yadım başa istədi. Sağ ol müəllimə. Siz sağ olun. Xətrinizə dəymədim. Narazılıq yoxdur. Şükür, şükür müəllimə. Lap yaxşı, lap yaxşı. Allahın izniylə belə də davam edəcəyik, belə də gedəcəyik. Hər 5 dərsdən bir, Nulufər müəlliməyə demişəm, sağ olsun. Mənə kömək eləyəcək. Hər 5 dərsdən bir bilən yadıma salacaq, 5 dərsdən bir ümumi mükəmməl təkrar. Nulufər müəllimə, 5 dərsdən bir nə olar? 5 dərsdən oldu, möhtəşəm təkrar. Bak, indi biz bu dərə 5 dərsimizi təkrar elədik. Növbəti dəfə 5 dərsi təkrar elədik elə. O bir dəfələrdə 10 dərsi bir yerə yığıb təkrar eləyəcəyik. Görürüm ki, onda biz 5 dərs yox, 1-ci dərsi dinlədik. Biz hal-hazırda 5-ci dərsimizdəyik, mən səhv eləmirəmsə, doğrudur. 4 dərs keçib 5-ci dərsi təkrar eləyirik. Biz indi hal-hazırda bu dərsi çıxırıq. Növbəti dəfədən 4 dərs keçib 5-ci dərs təkrar eləyəcəyik, mən hesablayaram. Sonra o biri dəfə 10 dərs bir yerə yığılanda deyəcəm ki, ay müəllimlər, özü elə vaxta salacağım ki, tətil ərəfəsi olsun, siz də yüklənməyəsiniz. Deyəcəm, bax bu 10 mövzunu təkrarlayın, gəlirik sual cavaba. Hə müəllimlər? Mən sizi inanırım ki, qurulduğunuz PDF var ha. Atacan müəllimə, var. Müəllimlər, mən razısınız ki, siz YouTube-da bu qədər məsuliyyətli ola bilməzdiniz.
YouTube'da bu qədər məsuliyyət olur. YouTube'da eşidirsiniz, müəllimi mənim nəyə eşidir, bağlayırsınız, gedirsiniz. Amma burada elədir ki, plan ki, çağırıram, səsinizi açın, istərsən bu zaman bir dik atılır ki, müəllimi mənim. Zakir edirik, istəyir edirik. Orada səsinizi adam uyarsın. Yoxsa təsirli dövcə. Mən sizin səsinizi bağladım, dəziz oyladım, özüm ürəyim partladı, təzən açdım səsinizi. Təmrəy belə ilə olsun, evlə. Belə müəllimlər, inşallah gələn dərs 4-cü gün görüşürük. Allahın izniylə mən də indi dərsi bağlayım. Rutinə başlamaq saat 1-2 saat. Deməli, Allah canınızı sağ eləsin. Sağ olun müəllimlər, var olun. Bax, müəllimlər, əgər məndən inciməsəz, mən sizin sınaqlarınızı müxtəlif illərin qəbul suallarına bab eləcə qəşəng yığa bilərəm. Onda daha yaxşı olur. Gördünüz nə qədər qəşəng suallar var idi? Onlar qəbul sualları idi. Yığmışdıq onu bir yerə, tapmışdıq Telegramdan, Azadan, nə bilim kitablardan. Və istəsəz mövzu sınaqlarımızda da elə şeylərdən istifadə edə bilərik. Qəşəng suallarla da qəbul suallar. Məsələn, bax, nə mənanı deyirəm? Təsəvvür edin ki, müəllimə pedaqoji prosesdən keçmişik də, düzdür? Məsələn, olsun hüquq vəzifələr. Hüquq vəzifələrdə bu günə qədər imtahanlarda nə suallar düşüb, onları yığmışdıq bir yerə. Məsələn, təlim nəticələrindən bu günə qədər imtahanlarda nə tip suallar olub, onları yığmışdıq biz. Bax, o əslində sizin üçün böyük bir köməkdir, müəllimə. Görürsünüz ki, nə tip suallar olub. Elə daha yaxşı. Yəni, mən sizə anlatmıram ki, səmimi şəkildə deyirəm ki, o qəbul suallardan yığmışdıq. 5-6 kitabdan da yığmışdıq orada sualları. Yəni, elə idi onlar. Qəşək suallarını. Hə, müəllimə, uzun suallar. 1-4 oldu. Müəllimə, dərsimiz 2-4. 2-4 kurikulum günüdür. Bizim bir dənə növbəti kurikulum dərsimiz açılacaq, müəllimlər. Mövzunu deyirəm, mövzunu. Hə, mövzunu. Mövzunu deyirəm, 1-1-4. 1-1-4, bəli müəllimə, 1-1-4. Bəs yaxşı, testi nə verim? Qoy baxalım testinə. Görüm testi nə verəcək. Testi demədi seç. Test görün görək nə deyək. Test. Qoy baxım görüm, əgər uyğunluq varsa verəcəm, yoxsa yox. Hə, müəllimə, kurikulum ay terminlərin təsviri. Keçmişəm mən bunları. Mən bunları keçmişəm. Deyim səhifə necəyə qədər. Hə, müəllimə, keçən dəfə mən səhifə 20-yə qədər testlər vermişdim elə. Bir dənə mənə deyin zəhmət olmasa. Müəllimlər, səhifə 14-dən... Səhifə 13-ə gəlir. Ay sağ ol. Yox, 1-1-3-dən şeyə qədər vermişdim mi mən? Səhifə 20-yə qədər vermişdim mi? Deyəsən, yox elə. Yox, 13-ə qədər vermişdiniz. 13-ə qədər, hə, adca vermişdim də. Hə, ay, yaşayın. Müəllimə, gələn dəfəyə götürürsünüz 1-1-3 testini. Yaxşı, məzmun xətti, alt standart, əsas standart bunları işləyəcəksiniz. 1-1-3. Kimə də hansı sual məsəl üçün qaranlıq qalsa, onu dərs vaxtı təhlil eləyək. Oldu mu? 1-1-3 müəllimə, səhifə neçə idi? Müəllimə, test, time testində səhifə 14-dən 10-20-yə qədər. Bax, dərsimiz ev tapşırığı. Mən bura yazıram. Nə olar? Kimsə bir dənə screenshot eləsin də bunu. Onu işləmişik, müəllimə. İşləmişsiniz? Bəli. 1-1-3 işləmişik. Aynən, deyəmin onda. 1-1-4 ev tapşırığıdır. Bir də 1-1-4-ün testini işləyirsiniz. Yaxşı? Bax. Oldu müəllimə? Müəllimlə. İnşallah nə də qaranlıq qalsın. Müəllimlə, bu testdə neçənci səhifədir 1-1-4? Müəllimlə, məndə şeydədir. Səhifə 21-dən. Səhifə 21. 21-dən 28-dən. 21-dən 28-dən, müəllimlə. Hə, çox sağ olun. Siz sağ olun. Gələn dəfədə bir yerdə hansı suallar qaranlıq qalıb müzakirə eləyərik. Oldu mu? Testləri normal işləyə bilirik mi, müəllimlər? Sərbəst testi məsələn qarşımıza qoyub işləyə bilirik. İşləyirik. Səhvlərimiz çıxıramışdır. Olur da, olur. İşləyə bilirik. Yəni, tam zəif işləmirik də, müəllimlər? Bir anlayışımız olur, yadımıza düşür, işləyirik də, düzdür? Bəli, oxuduq da, öyrənirik də. Mən bir də siz özünüz yığmışdınız testləri. Elə testlər olsa daha yaxşı olardı. Yığın da, müəllimə. İndi onları yığacam, narahat olmayın. Yenə yığılacaq olar. Yığacam, narahat olmayın.
Onlar hər qəşəng testləri idi. İndi vaxt elədiksə yenə onlardan yığacağam mövzumuzu. Qoy 2-3 mövzu keçək, yenə yığım onlardan 50 dənə, hə? 4 mövzu keçək, yenə yığım 50 dənə. Yenə işləyək. Olar mı? Əmir mi? 4 mövzunun 50 dənə. Qəbul tipləri yığım da. Qəbula düşmüşləri yığım, o daha yaxşı olacaq. Yaxşı müəllimlər, oldu. Mən getdim. Sağ olun. Sağlıq. Sağ olun. Gecəniz xeyir. Gecəniz xeyir. Bravo. Gecəniz xeyir müəllimə. Xeyir.